Natural hedeflerden izahını vermekte devam edirəm. Natural hedeflerden, natural hedeflerden bölme alametleri, kalıqlı bölme, yəni 1-3'ün testlerinin izahını vereceğim. Birinci test tapışığı burada sayfa 5'de belədir. Ədədi 17'ye böldükdən natamam kismətdə 3, qalıqda isə 16 alınır. Bu ədədi tapın. A ədədini bölürük 17'ye, natamam kismətdə alınır 3, qalıqda isə 16. Qalıqlı bölmə düşünə görə bunu yaza bilərik. A bərabərdir 17 vurulsun 3, üstə gəl 16. O da bərabərdir 67, yəni doğru cavab Y variantı. İkinci yox, təkləri izahat verəcəm. Cütlər təbii ki, bəklidir, onun izahını verməyə çalışacağım. 3 nömrəli testdə sual belə qoyulub. Ədədlərdən hansı 18'e bölünür? 18'e bölünmə əlamətini tətbiq eləmək lazımdır. 2'ye və 9'a bölünən ədədlər, yəni 2'ye və 9'a bölünən ədədlər 18'e bölünür. Əvvəlcə, rahatlıq olsun deyənə, veya tez olsun deyənə baxırıq ki, hansı ədədin son rəqəmi cütdür. O bilir ki, 2'ye bölünür, sonra rəqəmlərin cəmi 9'a bölünürsə, demək, o ədəd həm 2'ye həm də 9'a bölündüyündən 18'e də bölünəcək. D variantındakı 47.754 ədədinə baxaq. 47.754. Deyə bilərsiniz ki, mən niyə D'dən başladım? Çünki mən cavabının D olduğunu bilirəm. Amma siz araşdırma qaydasını bilirsiniz, deməli A'dan başlayırsınız və ya deyirik ki, A'da və C'də son rəqəm tək rəqəmdir. Bunlar 2'yə bölünmədiyindən bunlar ola bilməz cavab. B, D, Y variantları içərisində axtara bilərsiniz. İndi sonu 4 ilə qurtardığı üçün bu ədəd 2'yə bölünür. İndi baxaq görə rəqəmlərin cəmi də 9'a bölünürmü? Bu cəm 27 edir. 27 9'a bölünür. Bəli, bu ədəd həm 2'yə həm də 9'a bölünür. Demə 18'e qalıqsız bölünür. Doğru cavab D variantı. 5 nömrəli test tapışına baxaq. Ədədi 8'e bölükdə qalıq hansı ədəd ola bilməz? Qalıqlı bölmə düsturunu bilirsiniz. Natural hedeflər bölməsində A bölünən, B bölən, G natamam kismət, R qalıq. Qalıq həmişə böləndən kiçik olmalıdır. Ədədi 8'e bölükdə qalıq hansı ədəd ola bilməz? 8'dən böyük ədəd ola bilməz. Doğru cavab D variantı. 7 nömrəli test tapışına baxaq. Ədədinin 15'e bölünməsindən alınan qalığı tapın deyir. En ədədi bunu 1'dən 10'a kadar natural hedeflərin hasilidir. Buna faktoriyaldan bilirsiniz ki 10 faktorial kimi də baxmaq olar. 9, 10 üstə gəl 1. Bu ədədin deməli 15'e bölünməsindən alınan qalıq. Bu cəmin 15'e bölünməsindən alınan qalığı tapmaq üçün hər bir toplanı ayrı-ayrılıqda bölürük 15'e. Qalıqları topluyuruq, həmin ədədi 15'e bölməliyik. İndi fikir verin, burada 1'dən 10'a kadar natural hedeflərin hasilində 3 də var, 5 də var. Ona görə bu 15 ilə ixtisar getdi. Demək, bu birinci toplanan 15'e bölünməsindən alınan qalıq 0. 0 ilə 1'i toplasaq 1. 1'də də 15 yerləşmədiyindən bu cəmin, yəni bu ədədin 15'e bölünməsində alınan qalıq 1'ə bərabərdir. Bəzi şagirdlərimiz orada 1 görən kimi cavab 1 yazdılar, olmaz. Düzdür, cavab 1'dir, amma izahını bilmək lazımdır. 9 nömrəli test tapışına baxaq. 5 rəqəmli ədəd verilib. 4, A, 5, B, 7. Mühərif olan sıralamada üstündə xət varsa, bu demən ədəd. 5 rəqəmli ədəd 3'ə tam bölünür. A üstü gəl, B cəmi hansı ədəd ola bilməz? Burada 4 üstü gəl, 5 üstü gəl, var olan ədədləri topluyoruq. A ve B məçhul o cəmi qruplaşdırırıq. 9, 16 üstü gəl, A üstü gəl, B. Bizdən soruşulur ki, A üstü gəl, B cəmi hansı ədəd ola bilməz? Yəni, 3'ə tam bölünməsin deyir da. Bu cəm 1600. Məsələn 2 yazsaq 18 bölünər 3'ə. Amma bizə bölünmür, yəni soruşur.
Ona göre de 9 deməli hansı ədəd ola bilməz? Cavablara baxmalıq. Eyni zamanda bak, B variantında 9 var. Biz eğer A çıxarı 9 yazıq, 16 ilə 9-dan 25-dir. 25 3-ə bölünməz. Deməli 9 nömrəli test tapşırığının cavabı B variantı. 11-ə baxaq. 10. Ədədlərdən 2-yə və 5-ə bölünəni göstərin deyir. 2-yə bölünmək üçün son rəqəm cüt rəqəm, yəni 0, 2, 4, 6, 8 rəqəmlərindən biri olmalıdır. 5-ə bölünməsi üçün 0 və ya 5 olmalıdır. Bunların ortağı 0-dır mı? D variantına baxın. 1690. Sonu 0-la qurtardığına görə həm 2-yə, həm də 5-ə bölünür. D variantı. Mən son rəqəmə görə hərəkət elədik. 13 nömrəli test. Bölən 5 olarsa alına bilən qalıqların, yəni yuxarıda testin izahında dedim ki, qalıq həmişə böləndən kiçik olmalıdır. Ona görə də bölən 5 ola bilərsə, olarsa qalıq 1, 2, 3 və 4 ola bilər, 6, deməli, bunların cəmi 10-a bərabərdir. 13 nömrəli test tapşırığının cavabı A variantıdır. 15-ə baxaq. 23-ə böldükdə 23-ə böldük, qalıqda 15 olan ədəd hansıdır? Bunun qaydası yoxdur. Bir-bir bölük tapırıq. Y variantında ədəd burada 15-də 705 ədədi. 705-i bölək biz 23-ə. 705-də, 70-də 23 yerləşər 3 dəfə. 69, 15-də 23 yerləşmir. Demək, qalıq 15-dir. Bizdən də soruşduq, 23 qalıqda 15 olan ədəd hansıdır? Deməli, 705-i Y variantı. 17 nömrəli test tapşırığına baxaq. Ulduzun əvəzində hansı rəqəm olmalıdır ki, 643 ulduz. Bu ədəd 9-a bölünsün. Bilir ki, 9-a bölünməsi üçün rəqəmlərin cəmi 9-a bölünməlidir. Burada olan rəqəmlər cəm 13 eləyir. Üstə gəl, ulduz yazaq. 17 nömrəli test tapşırıq. Ulduzun yerinə 5 yazsaq, 13-dən 5, 18 eləyərmi? Həqiqətən 18 9-a bölündən bu ədəd 9-a bölünər. Ulduzun yerinə bu cavablarda olan 5 rəqəmi. O da C variantı. 17 nömrəli test tapşırığının cavabı C oldu. 17, 19. X'in yerini hansı rəqəm yazdıqda 7 rəqəmlə də 9-a bölünər. 53, 8, 6, 3. 2, 3, 4, 5, 6, 7 rəqəmli ədəddir. Buradan var olan rəqəmləri toplayaq. Üstə gəl 8, üstə gəl 6, üstə gəl 3, x, 2-dən üstə gəl 2x, bərabər 8, 8, 16, 22, 25, üstə gəl 2x. İndi x-in yerinə biz 1 yazsaq, girin, 1-i 2-yə vuranda 2, 25, üstə gəl 2, 27 elə. 27, 9-a bölünür, onda bu ədəddə 9-a bölünür. Demək, x-in yerinə biz 1-lər yazsaq, bu ədəd 9-a qalıqsız bölünəcək. 19 nömrəli test tapşırığının cavabı oldu C variantı. 20 fərqli olduğundan cüt olsa da onun da izahını təqdim edəcəm. A natural 10-a böldükdə natamam qismətdə C qalıqda 8 alınır. A natural ədədini 10-a böldükdə natamam qismətdə C qalıqda isə 8 alınır. Və dedin, onda A bərabərdir. 10-C, üstə gəl 8 kimi yaza bilərik. Dedim, 5-ə bölünməsindən alınan natamam qisməti soruşur. 5-ə bölürük. Bura 2-C yazsaq, 10-C, demək, çox xədinin bir hədə bölünməsidir. Bura 8-i düşürük, 8-də 5. Bir dəfə yerləşər, qalıq 3. Bizdən natamam qisməti soruşur. 2-C, üstə gəl 1. Qalığı soruşsa 3 yazardıq. Bizim testimiz cavabı 2C üstə gəl
Bir, yəni B var. Bəzi şagirdlərimiz, abituriyentlərimiz yerinə ədəd qoyub eləyir. Səhvdirmi? Xeyr, aslında yanlış deyil, amma bu testlər bayındır. Mən nə qədər asan elədimsə gördünüz. Belə eləmək məsləhət. 21 nömrəlidir. A natural ədədini 8-ə böldükdə A natural ədədini 8-ə böldükdə qalıqda natamam qismətdə deyək ki, M ədədi alınır. Bizə fərq eləməz. Testindən M yazdın, A yazdın, ədəd də yaza bilərsiniz. Qalıqda 7 alınır deyir. 2 ağaçı gəl, 1 ədədini 8-ə böldükdə alınan qalıq. Yenə şagirdlərimiz yerinə ədəd qoyaraq eləyir. Mən fikir verin, gözəl qaydanı eləyəcəm. 8-ə böldükdə alınan qalığı soruşur. 8-ə böldükdə 8M, burada qruplardan biri 8 olduğundan həmişə 8-ə böldükdə. Amma 7-də 8 yerləşməz, onda deməli A ədədini 8-ə böldükdə natamam qismi 7 alınırsa, gördük ki, 2A üstə gəl bir, bunu əvvəlcə 2A üstə gəl bir şəklinə gətirməliyik. Çünki bu A ədədidir, bizə 2A üstə gəl bir ədədidir, bərabərdir. 2A'nın yerinə yazırıq 8M üstə gəl 7, 1 bərabəri başlasaq 16M. Üstə gəl 14, 15. Bu ədədin indi 8-ə bölməsinə alın. 16M. Vuruqlardan biri 16 olduğuna və 16 8-ə qalıqsız bölündü. Nə demək? 16M qalıqsız bölünür. 15-də 8 bir dəfə yerləşər. Qalıq da 7. Demək, doğru cavab 7 alınadır. 23 nömrəli test tapşırına baxaq. Natural ədədi 16-ə böldükdə qalıqda 15 alınır. Bu ədədi 4-ə böldükdə alınan qalığı tapın. 15-də 4, 3 dəfə eləşir. Qalıq 3 demədir. Mən doğru cavab Y var. Qədər qısa da yaza bilərik. Və yaxud deyir ki, natural ədədi 16-ə böldükdə qalıqda 15 alınmır. Məsələn, 31 ədədini götürük. 31 ədədini biz 16-ə bölsək, bir dəfə tam yerləşər. Qalıq da 15-dir. Bu şərti ödən bir ədəd götürdük mü? Deyir ki, həmin ədədin 4-ə bölünməsinə, 31-i 4-ə bölsək, 7 dəfə tam yerləşək, 28, qalıq da 3. Yenə 23 nümrəli test tapşırığının cavabı oldu, hər iki halda Y variantı. 25 nümrəli testə baxaq, 6 rəqəmli ədəd verilib, 73, 216, A. Ədədin 6-ə bölünməsi üçün A-nın mümkün qiymətlərinin cəmini tap deyil. Bu ədədin 6-ə bölünməsi üçün 2-yə və 3-ə bölünməlidir. 2-yə bölünməsi üçün son rəqəm cüt olmalıdır. Yəni A ola bilər 0, 2, 4, 6 və 8 rəqəmlərindən biri. Amma eyni zamanda da 3-ə bölünməlidir. Onda rəqəmlərinin cəmi 3-ə bölünməlidir. A-nın yerini yalnız bu rəqəmləri yaza bilər. Bunu təyin elədik. İndi bunların içərisində eləsini seçməliyik ki, elələrini seçməliyik, daha doğrusu rəqəmlərinin cəmi 3-ə bölünsün ki, ədəd 6-yə bölünsün. Var olanları toplasaq, 7, 3, 10, 12, 13, 19. 19-un üstə neçə gəlsək? 0 gəlsə olmaz, 2 gəlsək 21, 3-ə bölünər, 4 gəlsək 23 olmaz, 6 gəlsək 25 olmaz, 8 gəlsək 19-un üstə 8 gəlində 27. Demək, biz A-nın yerinə 2 və 8 yazsaq, həm 2, həm də 3-ə bölündən bu ədəd 6-ya qalıqsız bölünər. Bizdən də A-nın mümkün qiymətlərinin cəmini soruşur. Yəni, 2 üstü gəl 8, bərabər 10, 25 nümrəli test tapşırığının cavabı B variantı. 27 nümrəli testə baxaq. A-nın hansı qiyməti 5 rəqəmli ədədi 9-a bölünür? 378, sonra A, sonra 1. Bu deməli, 5 rəqəmli ədədin 9-a bölünür. Rəqəmlərin cəmi 9-a bölməlidir. Var olanları toplayaq. Üstə gəl 1, üstə gəl A. 18, 19, üstə gəl 1. 19-un üstə neçə gəlsək 9-a bölünər. 1 gəlsək olmaz. 2 gəlsək olmaz.
Böyle bir de cevaplara göre de hareket edebilirlik. Ama ben 6 yazsak 25 değil, 4 yazsak 23 değil, 7 yazsak 26 olmaz, 8 yazsak 20. Yani anın yerine biz 8 yazsak, 19 yazsak 8, 27 değil mi? Yani doğru cevap 27 numaralı test tapşırığında D variantı. 28 farklı olmanın izahını vereceğim. 147 mi 776, 147 mi 776 vurulsun, 147 mi 773 ədədinin 7'ye bölünmesine alınan qalığı soruşur. Bəzi şagirdlərimiz bu ədədi kalkulator vasitəsilə vurub 7'ye bölüb qalığı tapmağa çalışır. Əslində bunun qaydası var. Çox asan, fikir verin. 14'də 7, bak, hər bir vuruğu bölürük. 14'te 7 kalıqsız, 7'de 7 kalıqsız, bak 7, bu 6'da 7 yerleşmez. Bu demek ki, bu ədədin, birinci buruğun 7'ye bölmesine alınan kalıq 6'dır. Sonra bu ədədi de həmin hakimə yoluyla görür ki, kalıq 3'dür. Ortada vurma olduğuna 6'ını vururuq 3'e 18. 18'i bölürük 7'ye, 2 dəfə tam yerleşir, kalıq 4. Deməli, bu hasilin 7'ye bölünmesine alınan qalıq 4'e beraberdir. Demek doğru cevap B variantı. 29 numaralı testa baxaq. Burada 8'e bölünmesine alınan qalığı soruşur. 328.885 vurulsun. 328.882. 8'e bölünme əlaməti son 3 rəqəmə görədir. Ya 3 rəqəm 0 olmadı, ya da bu 3 rəqəmin əməli gətirədə 8'e bölünməlidir. Görürük ki, bu birinci vuruq 885'i, 8'e bölünəndə qalıq 5'dir. 882'ni 8'e bölünəndə qalıq 2'dir. Ortada vurma olduğundan qalıqları vururuq, elədi 10. Bu hasil indi bölürük 8'e, bir dəfə tam yerləşər, qalıq da 2. Deməli, bu hasilin 8'e bölünməsindən alınan qalıq 2'ye beraberdir. Doğru cevap C variantı. 31 test, 31 nömrəli test tapşırığına baxaq. 45 x 8 y. Sual belə qoyulur. Bu 5 rəqəmlərdir. 5'e böldükdə qalıqda 3 alınır. Həmin ədədi 18'e tam bölündüyünü bilərək x y hasını tapın. Bilir ki, 5'e bölünməsi üçün son rəqəm ya 0 olmalıdır, ya da 5. Ama bizə deyir ki, 5'e bölünməsi, qalıqda 3 alınsın. Onda 0'ın üstüne 3 gələndə, y ola bilər 3 veya 5'in üstüne 3 gələndə 8. Demek biz y'i tapdıq. Ya 3 olmalıdır həmin şərti ödeyən, ya da 8 ola bilər. Yoxsa qalıqda 3 alınmaz 5'e böldükdə. Y'i tapdıqsa, İndi deyir ki, 18'e tam bölünür. 18'e tam bölünməsi üçün 2'ye ve 9'a bölünməlidir. 2'ye bölünməsi üçün sonra gəlib cüt olmalıdır. İndi buradan demək hangi şekilde tapdıq ki, y 8'dir. Y'i tapdıqsa, onda var olan rəqəmləri toplayaq. 4 üstü gəl 5, üstü gəl 8, y'de 8 tapdıq. 9, o da 16, 27. Üstü gəl x yazaq. 27 üstü gəl x. İndi burada 27 üstte gel x yazdıqsa, demek var olanı toplayanda 27 yok, 25, 25 mermilerde olabilir böyle mekanik sayfalar. İndi x'in yerine biz 2 yazsak 25 üstte 27 eləyir mi? Yani o ədəd 9'a da bölünür. Mən x'in yerine 2, y'in yerine 8 yazanda bu ədədi 5'e böldükdə qalıqda 3 alınacaq, eyni zamanda 18'e qalıqsız bölünəcək. Bizden de x, y hansını soruşurdu, 2 vurursun 8, 16. Doğru cevap 16, yəni B variantı. 33 nömrəli testə baxaq. 7'ye
qalıqsız bölünən natural ədədlər 12-yə böldükdə alına bilən müxtəlif qalıqların cəmini tapın. Mən 7-yə qalıqsız bölünən 7-yə qalıqsız bölünən ədədlər 7, 14, 21, 28, 35, 42 belə davam edir mi? Sonsuz sayda belə ədəd var. Amma davamında deyir ki, 28-ə böldükdə alına bilən müxtəlif qalıqların cəmi. Ən ədədi biz var. 7-də 28 yerləşməz. Mək, qalıq 7-dir. 14-də də 28 yerləşməz. Qalıq 14-dür. 21-də də 28 yerləşməz. Qalıq 20. Amma 28-də 28 yerləşər. Bir dəfə qalıq 0-dır. 35-də 28 bir dəfə yerləşər. Qalıq 7. Qalıq 14. Qalıq 21 belə davam edir. Amma bizə sual qoyulub ki, alına bilən müxtəlif qalıqların cəmi. Müxtəlif qalıqlar 7, üstə gəl 14, üstə gəl 21. Bu cəmdə bərabərdir 42, yəni doğru cavab C variantı. 7, 14, 21, 21, 42. 35 nömrəli testə baxaq. Həm 2-yə, həm də 7-yə bölünən neçə iki rəqəmli ədəd var? Həm 2-yə, həm də 7-yə bölünən ədədlərdir. Onlar 14-də bölünən ədədlərdir. Bunu tapmaq üçün əvvəlcə biz neçə dənə iki rəqəmli ədəd var? Yox, sonuncu iki rəqəmli ədədi götürürük. 99. 99-u bölürük 14-də. 99-u 14-də böləndə üzr istəyirəm, burada 35 nömrəli testdən əvvəl mən sizə 34 nömrəli testin izahını verəcəm. 34 nömrəli, bu burada qalsın. Çünki o fərqli testdir, mən də əvvəldə qeyd elədim ki, əgər cüt fərqli testdə onun izahını verəcəm. Deyir ki, AB ədədini BA ədədinə bölünməsinə alınan natamam qismət vahidə qalıq isə 36-ya bərabər olarsa A-nın ala biləcəyi qiymətlərinin cəmini tapın. Bunu biz belə də yaza bilərik. A B bərabərdir BA üstə gələn 36. Natural mərtəbəli cəmi şəkildə göstərilməsinə görə bunu biz yaza bilərik. 10A üstə gəl B, 10B üstə gəl B, 1 heç nə dəyişdirmədən onu nəzərə almıram. 10A bu 9A çıxılsın, 9B bərabər 36 çıxılsın, B bərabərdir 4. İndi bu şərti ödəyən rəqəmləri yazmalıyıq. Biz niyə rəqəmlərdir? Çünki A, B 2 rəqəmli ədədsə, A və B rəqəmlər olur da. Bunlar deməli, A çıxılsın, B bərabər 4 şərtini ödəyir. 9 çıxılsın, 5 bərabər 4, 8 çıxılsın, 4 bərabər 4, 7 çıxılsın, 3 bərabər 4, 6 çıxılsın, 2 bərabər 4, 5 çıxılsın, 2 bərabər 4, 4 çıxılsın, 1 olmaz. 5 çıxılsın, 1 bərabər 4. 4 çıxılsın 0 yaza bilmərik, çünki 0 yazanda A, B, A, B-nin yerinə o 2 rəqəmli ədəd olmaz. İndi biz eyni zamanda bunları belə düşünməliyik ki, A, B-ni B, A-ya böləndə natamam qismət 1, qalıq 36 olmalıdır. İndi A, B 95 bölünsün 54, bir dəfə tam yerləşər, qalıq 36. 84-ü 48-ə bölsək, bir dəfə tam qalıq 36. 73-ü 37-yə bölsək, bir dəfə tam qalıq 36. 62-ni 26-yə bölsək, artıq burada 3 dəfə yerləşir, 2 dəfə yerləşər. Daha qalıq önəmli deyil. Eyni zamanda 51-i də 15-ə böləndə 3 dəfə tam yerləşir. Bu şərtləri ödəməyəcək. Bizə deyir ki,
Natamam qismətdə 1, qalıqda 36. Həmin şərtləri ödəyən deməli A üçün 9, 8 və 7-dir. Bizdən de onların cəmini soruşur. Deməli, A'nın ala biləcəyi qiymətlərin cəmi. 9, 8, 17 deməli 24 olacaq bu test tapşırığımızın cavabı. O da Y variantı. Və 35 nömrəli testi izah edirik. İndi. Həm 2, həm də 7-yə bölünən neçə 2 rəqəmli ədəd vardır? Həm 2, həm də eyni zamanda 7-yə bölünən ədədlər, mən 14-ə bölünən ədədlərdir. Sonuncu 2 rəqəmli ədədi 99-u bölürük 14-ə. Burada görürük ki, 7 dəfə tam yerləşər. Qalıq bizim üçün önəmli deyil. Neçə dəfə tam yerləşirsə ona baxırıq. 7 dəfə tam yerləşir. Və burada təbii ki, 99-da naturalizən bir rəqəmli ədədlərdə var idi. Bir rəqəmli ədədlərdə 14-də bölünmədiyindən elə doğru cavab 7-dir. Bunun qaydası belə 7, burada açıq testdir. Doğru cavab 7 götürürük. 4 dəfə yerləşər, qalıq 3. 74-ü 4-də böləndə qalıq 2 olur. Burada vurma olduğundan qalıqları vururuq. 3-ü 2-yə vurur, 6. 6-ın kvadrat 36. 36-ın üstünə 3 gələndə 39. 39-u 4-də böləndə 9 dəfə tam yerləşər, qalıq 3 olar. Deməli, bu ifadənin, bu ədədin dəyidirsək, 4-də bölünməsində alınan qalıq 3-ə bərabərdir. 37 növrəli test tapışının cavabı 3. 39 növrəli test tapışına baxaq. 1 ədədini 9-a böldükdə qalıqda 5 alınır. ABC ədədi 9-a tam bölünür. AB ədədini 9-a böldükdə qalıqda 5 alınır. ABC ədədi ABC 9-a bölünərsə C-ni tapın. Bu misal tapşırığının izahını daha yaxşı olar ki, yerini ədəd qoyu beləyə. AB ədəd 9-a böldükdə qalıqda 5 alınmır. Məsələn, 14. 14 edən 9-a böldükdə qalıqda 5-dir mi? Burada AB-nin yerinə biz 14 yazmalıyıq. İndi bizə deyir ki, 9-a bölünsün. Onu da C-ni tap. 1 ilə 4 5-dir. 5-in üstünə neçə gəlsək 9-a bölünər? Təbii ki, 4 yazsaq. 144 ədədini biz 9-a bölsək görər ki, qalıqsız bölünür. Bizdən C-ni soruşur. C deməli 4 olar. 41 nömrəli test tapşırıq. 3 y bərabər 6 qalıq 2 və y bölünsün z bərabər 5 qalıq 4 olarsa x ədədinin son rəqəmini tapın. Qalıqlı bölmə düsturunu tətbiq edək bunların hər birinə. X bərabərdir 6 y üstə gəl 2. Burada da y bərabər 5z üstə gəl 4. Qalxı bölmə düsturunu bir də yazın bura. B, Q üstə gəl R. Bu düsturu tətbiq elədim hər iki ifadəyə. Bizə x ədədinin son rəqəmi soruşulur. Burada y-in ifadəsini 5z üstə gəl 4-ü gətirib biz x ədədində yerinə yazaq. X bərabər 6, y-in yerinə 5z üstə gəl 4, üstə gəl 2 bərabər 30z üstə gəl 6-ın 4, 24, 24-ün içindədir 2 gəndə 26.
İndi məntiqi araşdırma ilə nəticə çıxartmaq lazımdır. Bu Z nə olursa olsun 30'a vuranda, çünki burada vurma var, ədəd dəyişən arasında vurma qoyulmur. 30 Z, 30'a vuranda 30'un son rəqəmi 0 olduğundan Z necə ədəd olursa olsun fərq etməz. 30'a vuranda son rəqəm 0 olacaq. Deməli, bu hasilin son rəqəmi 0'dır. Üstüne 26 gəlir. Sonu 0'la qutaran istənilən ədədin üstünə 26 gələndə belə toplasaq 6 6 olacaq da elədim. Deməli x ədədin son rəqəmi oldu 6. Doğru cavab deməli 641 nömrəli test tapşırığında. 43 nömrəli test tapşırığına baxırıq. M natural ədədin 7'ye böldükdə qalıqda 6 alınır. Qalıqlı bölmə düsturuna görə yazıram. M bərabər 7 x kvadrat x. Mən natamam qismətdir, istənilən ədəddir. M kvadrat üstü gəl 3 m üstü gəl 7 ədədini 7'ye böldükdə qalıqda neçə alınır? Bunun iki üsulundan eləmək olar. Birinci üsulu şifahi deyəcəm, çox asan olduğu üçün. M-in yerinə ədəd qoyuruq. Məsələn, deyək ki, M 13 olarsa, M 13 olarsa, bunu yazı oldum deyilsin, 7'ye böltü görür ki, qalıqda 6 alın, bir dəfə tam yerləşir, elədim. Sonra M kvar üstə gəl, 3 M üstə gəl, 7'nin yerinə yazsa, 169 üstə gəl, 39 üstə gəl, 7. Bunu topluyuruq, bölürük 7'ye, qalıq nə alınsa o da cavab. İndi mən ola bilər bu test tapşırığı ətraflı yazılı izahata ehtiyac olan test kimi gəlsə, M-i ifadə elədik biz, 7 üstə gəl 6 kimi yazdıq. Gətirib burada bu ifadədə M-i yerinə yazsaq, 7x üstə gəl 6-nın kvadratı üstə gəl 3M. Şagirdlərimiz, abituriyentlərimiz bu üsula üstünlük vermirlər. O əvvəl dediyim bu birinci üsula üstünlük verirlər, amma bunu da bəzi şagirdlərə lazım olduğu üçün izahını təqdim edirəm. 49x kvadratı üstə gəl 84x üstə gəl 36 üstə gəl 21x 18 üstə gəl 7 bərabərdir. 49x kvadratı üstə gəl 84, 21, 105, x üstə gəl 36, 46, 54, 61, səhv edəməmsə, 36, 46, 54, 61. İndi bu ədədin 7-yə bölməsinə alınan qalığı tapaq. Görür ki, 49, x 49 bölündüyündən bu ədədin, bu toplanın 7-yə bölməsinə alınan qalığı 0. 105-də 7 yerləşdiyindən tam bu toplandı. 7 bölməsindən qalıq 0. Qaldı deməli 61-in 7-yə bölməsindən qalıq nədirsə ona bərabər cavab. 61-i 7-yə böləndə 8 dəfə tam yerləşər. Qalıq da 5. Mən bu test tapşırığının cavabı nə oldu? 5. O əvvəlki üsulundan da siz rahatlıqla görürsünüz ki, qalıq 5 olacaq. 45 nömrəli test tapşırığına baxaq. N ədədini M kubu ədədinə böldükdə N ədədini M kubu ədədinə böldükdə N və M barədən natural ədədlərdir. Natamam qismətdə 2, qalıqda isə 31 alınarsa, N-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Bunu belə də yaza bilərik. N bərabər 2, M kubu üstə gəl 31. N ədədini M kubu ədədindən natamışsa, qalıqda 31 alınarsa, N-in ən kiçik qiymətinin rəqəmlərinin cəmini tapın. Mən bilirik ki, burada deməli
Kalkı bölme düsturunu niye bu şekilde yazıram? Çünkü nəzəri hissədə belə verildiği üçün burada B böləndir, er qalıq. Qalıq həmişə böləndən kiçik olmalı. Burada nəticə çıxır ki, demək, 31 kiçikdir M kubuna olmalıdır. Çünki bizdən bölən M kubu kimi verilir. Bu şərt ödənməlidir. Bizdən M-in də ən kiçik qiymətini soruşur. Kubu 31-dən böyük olan ən kiçik M ədədini tapmalıyıq. 2, 3, məsələn, 3 yazsaq 27 eləyər. 4 yazsaq 4-ün kubu 64-dür. 64 olsun, yəni şərti ödəyir. Şərti ödəyir, onda ən kiçik qiyməti də olur 4. Bizdən də N-in ən kiçik qiymətini soruşur. Biz M-i tapdıq hələ. M bərabərdir deməli. 4 tapdıq. Gətirib bu ifadədə biz M-in yerinə 4 yazmaqla hesabla bilərik. N-i N bərabər 2 vurusun 4-ün kubu üstə gəl 31. O da bərabər 64. 128 üstə gəl 31. 8 ilə 1. 9. 5. 159. Və bunu da rəqəmlərin cəmini soruşur. 159 rəqəmlərcə 1, 5, 9, o deyilər 15. Yəni, test tapışın cavabı 45-də olur 15. İndi baxaq, deməli, 46 nömrəli, 47 nömrəli eynidir. Bu hissənin sonuncu test tapışıqda ətraflı yazılı cavab tələb olunan test. 5 rəqəmli ədəd verilib. 402 A, B və 75 C, D 4 rəqəmli ədədlər. 4-də böldükdə qalıqda 3 alınır. 4-də böldükdə bölən 4-dür. Qalıq 3-dür. A üstə gəl B, C üstə gəl D. Fadəsində ən böyük qiyməti soruşur. Mən bu 5 rəqəmli və 4 rəqəmli ədədləri ayrı-ayrıqda 4-də böldükdə qalıqda 3 alınır. Bu kəsrin isə ifadənin ən böyük qiyməti soruşur. Kəsrin ən böyük olması üçün surət ən böyük, məxrəc ən kiçik olmalıdır. İndi biz nə tapmalıyıq? A və B-nin yerinə biz elə rəqəmlər yazmalıyıq ki, 4-də böldükdə qalıqda 3 alınsın və cəm ən böyük olsun. C və D-nin yerinə elə rəqəmlər yazmalıyıq ki, 4-də böləndə qalıqda 3 alınsın və cəm ən kiçik olsun. Baxaq. 4-də bölünün son 2 rəqəmi 0 ilə qurtarılmalıdır və ya rəqəmlərin cəmi 9-a bölünməlidir. Burada yanlış bir ədəd ifadə elədim. 9 yox. Deməli, təkrar edəyim. Deməli, A və B-nin yerinə elə rəqəmlər yazmalıyıq ki, 4-də böləndə qalıq 3 olsun. 4-də bölünmə əlaməti necədir? Son 2 rəqəm 0 olmalıdır və ya son 2 rəqəmin əmələ gətirdiyi ədəd 4-də bölünməlidir. İndi A və B-nin böyük olması üçün necə düşünməliyik? A-nın yerinə 9, 8, 7 belə yaza bilərikmi? A-nın yerinə 9 yazsa, burada bir də şərtə baxaq. A və B eyni rəqəmlər ola bilər, yəni fərqli deyilmi? A-nın yerinə 9, B-nin yerinə 9, çünki ən böyük 9-lardır. Hər ikisinin yerinə 9 yazsaq, 99 olar bunların əmələ gətirdiyi ədəd. A-nın yerinə 9, B-nin yerinə 9, 99. 99-u 4-də bölsək, 9-da 4, 2 dəfə, 8, 19-da da 4, 4 dəfə, 24 dəfə, qalıq da 3. Mən ödədi şərti. Mən A və B-nin yerinə 9-lar yaza bilərik. Bəs biz C və D-nin yerinə hansı rəqəmləri yazaq ki, həm ən kiçik olsun cəm, həm də 4-də böləndə qalıqda 3 alınsın. 4-də bölən əlamət dedik ki, hər ikisi ən kiçik 0-0 ola bilər. Amma bir bura 0, bura 3 yazsaq və ya
bir veya iki yazsak, bir veya iki yok. Bu ne? 0, 3. Bak 0, 3. Böyle yazsak. Bu iki rəqəmlərin ədədi 3'dür. 3'də 4 yerləşməz. Bu ədədin 4'ə bölməsinə qalıq 3. C üstə gəl. D'nin yerinə də biz yaza bilərik 3. Onda surət olar 9'dan 9'u toplayanda 18. Məxrəcdə də 0'la 3'ü toplayanda 3. 18'i 3'ə böləndə 6. İfadənin ən böyük qiyməti deməli 6'ya bərabərdir. Beləliklə, 1-3 hissəni natural ədədlərdən tamamladıq. İndi başlayaq. 1-4, yəni natural ədədlərin sadə vuruqları ayrılışı, ən böyük ortaq bölən, yəni əbob, ən kiçik ortaq bölünən əkob. Bunların test tapışına izahını təqdim edəcək. Bu hissədən birinci test tapışığı sual belə qoyulub. 420 ədədin neçə müxtəlif sadə vurğu var? Üçün 420-ni biz sadə vuruqlara ayırmalıyıq. 2-yə bölürük 210, 2-yə bölürük 105, 3-ə bölürük 35, 5, 7, 7, 1. Neçə müxtəlif sadə vurğu soruşur? Neçə müxtəlif burada? 2, 3, 5 və 7. Demək, 4 müxtəlif sadə vurğu var. Doğru cavab D variant. 3 nömrəli test tapşırıq. Əkob 30-54. Əkob 30-54. Çıxılsın. Əbob 30-54. Bu fərqin tapılması tələb olunur. Bunu düzdür. 30'u da 54'ü də sadə vuruqlara ayırıb eləmək olar. Amma mən belə eləyəcəm. 30'un da 54'ün ortaq vuruğunu əkob-əbob xaricinə çıxardacağım. Hər ikisi 6'ya bölünürmü? Yazıram 6, əkob, 30'dan qalar 5, 54'dən də qalar 9. Çıxılsın burada da 6'ını çıxarsam. Əbob 5, 9 bərabərdir. 5 ilə 9 necə ədədlərdir? Qarşıqlı sadə ədədlərdir. Qarşıqlı sadə əbobu 1'ə, əkobu hasilə bərabər. Ona görə burada yazıram 6 vurursun 5'i 9'a vuran 45, 6. Buradan da 6'ını ortaq vuru kimi çıxardıram. 45 çıxılsın 1. O da 6 vurursun 44. 6 vurursun 4. 24. 2 yadda 264. 3 nömrə test tapışın cavabı 264 A'da var. Mənə gəl bu üsul daha səmərəlidir. O bir üsulundan da təbii ki eləmək olar. 5 nömrəli test tapışında sual belədir. N-in hansı qiymətlərində əkob N 10 bərabərdir, 10 bərabərli doğrudur. N və 10 ədədlərinin əkobunun 10 olması üçün onda n-nı yerinə yazacağımız ədədlər onun bölənləri olmalıdır. Bunlar da 1, 2, 5, 10. Yəni 5 nömrəli testin cavabı A variantı. Yeddi nömrəli testə baxaq. Vagifin addımı 80, Sabirin addımı isə 70'dir. Hansı ən yaxın məsafədir? Onların hər ikisi tam sayda addım atar. Bu deməkdir ki, hansı məsafədə bunların ayaq izləri eyni yerə düşər? Bu test tapışının 50 əkobla tapılır. 80 ilə 70'in əkobunu tapılır. Əkob 80-70. Yenə deyirəm, onu sadə vuruqlara ayırma üsulu yox, ortaq vuruğu çıxartmaqla. Onu çıxartsaq, əkob 8-7. 7 ilə 8 qarşılıqlı sadə ədədlərdir. Onların əkobu hasilə bərabərdir. 56 olar.
560 santimetre mesafede her ikisinin ayak izleri aynı yere düşecek. 7 növre test tapsın cevabı A variantı. Dokuz nümreli teste bakaq. A beraber 6, 15, 21. A beraber 6, vurulsun 15, vurulsun 20 hasıl verip 20 yok, 21 edilsin. 21. 6, 15, 21. Ədəd neçə müxtəlif sadə vurğu var? Bunun için bunları sadə vurğuları ayırmaq lazım. 6 yaza bilər, 2 vurulsun 3, 15 yaza bilərik 3 vurulsun 5, 21'i de 3 vurulsun 7. Biz sadə vurğuları ayırdıq. Ama bizdə nə soruşulur? Neçə müxtəlif sadə vurğu var? 2, 3, 5, 7. 4 dənə müxtəlif sadə vurğu var. 9 nömrəli testin cavabı Y variantı. 11 nömrəli testə baxaq. A ve B sadə ədədlər olarsa əbob A, B'ni tap. Sadə ədədlərin əbobu 1'ə bərabərdir. Yeri gəlmişkin, əkobu da hasilinə bərabərdir. Bayaq istifadə edelim. 11 nömrəli testin cevabı deməli B variantı. 1, 11, B variantı. 13 nömrəli testinə baxaq. A ədədi B'nin böləni olarsa əkob A, B. A ədədi B'nin böləni olarsa... Məsələn, A 2, B 4-dürsə, 2 4-ün bölənidir. Onda əbob kiçiyinə, əkob böyünə. Bu test tapşırığında, deməli, 13 nömrəli test tapşırığında D olacaq. Yəni, şifahidir bu test tapşırığı. 15 nömrəli test tapşırığına uyğun elədik. Əslində, 15 nömrəli test tapşırığında N bərabər 4, 6, 5. N beraber 4, 6, 5. 3 vurğun hasılı verilib. Ədədin neçə müxtəlif sadə vurğu var? Yenə də bayaq elədiyimiz kimi sadə vurğuları ayırmalıq. 4-ü 2 vurulsun 2, 6-nı 2 vurulsun 3, 5 özü sadədir. Neçə müxtəlif deyirsə 2, 3, 5. 3 müxtəlif sadə vurğu var. 15 nömrəli testin cavabı B variantı. 17 nömrəli test tapşırığı. A ve B natural ədədlər birden büyük karşılıklı sadə ədədlərdir. Əkob AB vurulsun əbob AB nisbətini tapın. Eğer A ve B birden farklı karşılıklı sadə ədədlərdirsə, onların əkobu hasilinə, əbobu isə bilə bərabərdir. 17 nömrəli testi. Əkob A, B bölünsün, əbob A, B bərabərdir, A, B bölünsün 1, yəni A, B'ye bərabər olacaq. 17 nömrəli testin cavabı olacaq Y variantı. 19 nömrəli test tapışı sual belə qoyulub. 12'ye, 15'e və 20'ye böldükdə qalıqda 3 alınan ən kiçik natural ədədin rəqəmlərinin cəmini tapın. Əgər bizə sual qoyulsaydı ki, eyni zamanda 12'ye, 15'e və 20'ye bölünən ən kiçik ədəd bu həmin ədədlərin əkobu olmalı idi. Yəni əkobla tapılmalı idi. Amma qalıqda 3 alınırsa onların əkobunun üstünə 3 gəlməli. Deməli bu test tapışının izahı, yəni həlli belədir ki, 12, 15, 20 ədədən əkobunu tapırıq, üstünə 3 gəlməli. Bu da əsas mahiyyətini anlamaqdır. Necə tapılır? İndi 12, 15, 20-ni mən sadə vuruqlara ayırım. Onların əkobunu tapmaq bu uzun üsuldu. Bu 11-ci sinif, 10-cu sinif şagirdləri üçün asan test tapışığı sayılır. Bunların əkobu şifahi 60'dır da. 60'ın üstünə 3 gələndə 63. Həqiqətən 63 ədədini 12'ye de 15'e de 20'ye de bölende
qalıqda 3 alınır. Bizə həmin ədədin, rəqəmlərin cəmi soruşulur ki, 6 üstəgəl 3 bərabərdir 9. Yəni 19 növrəli test tapışının cavabı olur Y variantı. Bir nömrəli testə baxaq. Əkob 120-144 bölünsün əbob 120-144. Sürətdə əkob 144 əxrətdə də əbob 120-144. Bunu da ortaq vurğu çıxartmaqla bu üsullarını elmək olar. Amma mən bunu sadə vuruqlara ayırmaqla edəcəm. Bir şey göstərmək istəyəcəm orada. İndi deyəcəm. 120 sadə vuruqlara 2, 62, 32, 15, 3, 5, 5, 1. 144 sadə vuruqlara 2, 72, 2, 36, 2, 18, 2, 9, 3, 3, 1. Ayırdıq sadə vuruqlara. Belə bir nəzərisədən öyrənmişsiniz. Əkob AB bölünsün əbob AB bərabər C-yə. C nədir? Ortaq olmayan sadə vuruqların hasili. Bunu xatırlatmaq üçün mən bu üsulu seçdim. Ortaq olmayan. 2 var, 2 olanları götürək. Baxın, 3 var, 5 yoxdur. Burada yoxdur. 3, burada 1 dənə, burada 2 dənədir. 2, burada 4 dənədir, burada 3 dənədir. Ortaq olmayanlar oldu. 2, 3 və 5. Bu da oldu 30. 21 nömrəli test tapşırığının cavabı. Burada 21 nömrəli. Bir də baxaq biz. 21 nömrəli test tapşırığının cavabı D oldu. 23 nömrəli test tapşırığına baxaq. Sual belədir. A natural ədədinin 5 sadə vuruğu, B natural ədədinin isə 9 sadə vuruğu olarsa, A vurulsun, A natural ədədinin sadə vuruqları verilir, B natural ədədinin sadə vuruğu 5 ilə, deməli 9-dur. Bizdən soruşulur ki, A vurulsun B hasilinin sadə vuruqların sayı nəyə bərabər? Cəminə bərabər. 5 ilə 9-u topluyuruq, eləyər 14. 23 nömrəli test tapışının cavabı C variantı. Əgər inandırıcılıq olmağını istəyirsinizsə, elə A və B ədədlərini tapırsınız ki, A-nın sadə vuruqlarının sayı 5 olsun, B-ninki 9, onda hasilini görəcəksiniz ki, hasilinin sadə vuruqlarının sayı onların cəminə bərabərdir. 25 nömrəli test tapışına baxaq. Sual belədir. İdmançıları əvvəlcə hər cərgədə 5 nəfər, sonra isə hər cərgədə 3 nəfər olmaqla sıraya düzdülər. İdmançıların sayı 80-dən çox və 100-dən az olarsa, onların sayı neçədir? Demək, idmançılar həm 3-3, həm 5-5 düzmə olur. Onda bunların sayı ən azı olmalıdır 3 ilə 5-in əkobuna bərabər. Yəni 15. Niyə 15 yazdım? Çünki 3 ilə 5 qarşıqı sadə ədədlərdir. Əkobu onlar hasil 15. Amma bizə təqribən sayı verilib ki, 80-dən çox 100-dən az olmalı. Deməli, idmançıların sayı 85-dən çox 100-dən isə az olmalıdır. Biz indi 85-in misillərini tapsaq, fikir verin, 85-in 15-in 15, 30, 45, 60, 75, 90. 90 bu şərti ödəyir mi?
Eyni zamanda da hem 3'e bölünür hem de 5'e. Yani onlar hem 3-3 hem de 5-5 düzmek olur. 25 nömrəli testdə deməli onların sayı neçə? 90 B variantı. 25 nömrəli testin cavabı B variantı olur. 27 nömrəli test tapışına baxaq. Sual belədir. 62 olan bir 93 qız idman yarışlarında tərkibləri eyni olan komandalarda iştirak edirlər. Hər komandada neçə qız var? 62 oğlan, sadə vuruqları ayırsaq, 2 vurulsun 31 və 93 qız, bunlar sadə vuruqları ayırsaq, 3 vurulsun 31. Bunlar əbobu 31 olduğundan, deməli, eyni tərkibli 31 dənə komanda düzeltmək olar. Amma bizdən nəyi soruşur? Hər komandada neçə qız? Qızlar 93-dür, 31 komanda, demək, hər komandada 3 qız olacaq. 27 növrəli testin cavabı A variantı. Yəni, hər komandada 3 qız olacaq. 31 komandada. Komandanın sayını soruşsaydınız, yəni, sual belə qoyula bilərdi ki, tərkibləri eyni olan neçə komanda düzəltmək olar? Onu da deyəcəkdik, 31. 29 nömrəli test tapşırığına baxaq. Sual belədir. Biri obinin 4-də 3-ünü təşkil edən 2 natural ədədin əbobu 27-dir. Bu ədədlərin cəmini tapın. Biri obinin 4-də 3-üdirsə, birini 3K, digərini 4K deyə bilərik. Yəni, əbobu 27-dir. Onda əbob 3K, 4K bərabər 27 yaza bilərik. Buradan da K ortaq vuruq kimi çıxarsaq, əbob 3, 4 bərabər 27. 3 ilə 4 qarşılığı sadə ədədlər oldu, əbobu 1-ə bərabər. Onda buradan aldıq, K bərabərdir 27. K 27-dirsə, biri 3 pay, biri 4 paydır mı? 3 vurulsun 27 bərabər 81, 4 vurulsun 27, o da 108. Bu ədədlərin cəmini soruşur, 1 ilə 8, 9, 8, 1, 189 eləyər. Doğru cavab D variantı, 29-da doğru cavab D variantı. 31 nömrəli test tapşırığına baxaq. N bölünsün 6, N bölünsün 8, N bölünsün 9. Ədədlər natural ədəd olarsa, N-in ən kiçik qiymətlərin cəmini tapın. Əvvəlcə anlamağa çalış, bu nə deməkdir? Və N-in yerinə biz 6 yazsaq, 6 bölünsün 6, 1, natural ədəd. 12 yazsaq, 18 yazsaq. Deməli, N-in yerinə biz 6-nın bölünənlərini yazsaq, bu kəsir, yəni nisbət natural ədəd. Digər bu ədədə baxaq. N-in yerinə biz 8, 16, 24, 32 belə yazsaq, bu da natural ədəddir. Burada N-in yerinə biz 9, 18, 27 yazsaq, bu kəsirdə, bu, yəni bu nisbətdə natural olar. Amma bizə deyir ki, N-in yerinə elə ədəd yaz ki, bu nisbətlərin 3-ü də eyni zamanda natural olsun. O ədəd necə tapılır? O məxrəcdə olan ədədlərin əkobu ilə. Əkob 6, 8, 9 bərabərdir. 6. Bunları sadə vuruqlara ayıraq. Biz 6, 2, 3-dür, 8, 2, 2, 2 olur, 9 da 3 ilə 3. Yazırıq, 2-dən neçə dənə deyim? 3 dənə. İkinin 8, 9, 72. Bunun şifahidə təbii ki, tapa bilərdik. 72. Bizdən amma ədədin özünü yox, rəqəmlərin cəmini soruşur. 7 üstü deyəli 2 bərabər 9. 31 növrəli test tapışın cavabı olacaq C variantı.
33 nömrəli testə baxaq. Bir məntəqədə müxtəlif marşrutla eyni zamanda iki avtobus yola düşür. Müxtəlif bir məntəqədə müxtəlif marşrutla eyni zamanda iki avtobus. Bir A məntəqəsidir. Biri deyək ki, belə gedəcək. Digəri də bu formada gedəcək də marşrutlar. Biri belə, biri sağ tərəf, biri sol tərəf. Birinci avtobus bu məntəqə 40 dəqiqə, digəri isə 30 dəqiqə. Bu gəlir deməli 40 dəqiqədən sonra həmin bunun birincisini adına 40 dəqiqə sonra, digəri isə 30 dəqiqə sonra. Bu da ikincisi. Bu ikincisi bura A məntəqəsinə qayıdanda bu hələ olmayacaq orada. 10 dəqiqə sonra gələcək. Bu ikincisi 60 dəqiqə sonra burada olacaq. İkincisi 80 dəqiqə. Bu 90 dəqiqə, 120 dəqiqə. 120, 120 ortaq oldu mu? Demək, indi 120 dəqiqə sonra gördük ki, hər ikisi A məntəqəsində olur. Bu necə tapılır bəs qayda? 30 və 40-ın ekobu ilə. Yenə bunu bilirik, 10'u çıxarsaq, burada kalır eko, 3 ile 4, 3 ile 4 karşılığı sadəlir, eko bu, onların hasilə bərabərdir. Sonraki 120 dəqiqə sonra hər ikisi eyni məntəqədə olacaq, 33 nömrəli testin cavabı B variantı. Otuz beşə baxaq, A ve B ədədlərin hasili 72 min. A vursun B beraber 72.000. Ortak olmayan, nəzərisində C ilə işarələnmiş. Ortak olmayan vuruqların hansı 20 olarsa ekob AB'ni tapın. Yəni nəzərisində bak belə bir düstur biliriz. Ekob AB beraberdir. Kvadrat kök altında ABC hansı beraberdir. AB hasi bize verilip 72, C'de 20. Bunu müxtəlif üsullarla şifahi eləmək olar. Mən bunu belə edəcəm. 72 vurulsun 1000, 20'ni də 2 vurulsun 12 mi yazıram. 72 ne? 244, oradan 12 çıxar. 1000'i ona vuranda 10.000, 10.000'dən də çıxar 100. Deməli, 1200 olacaq bu test tapışılan cavabı. 35 nömrəli 1200 Y variantı. Otuz yeddi nömrəli test tapışına baxaq. Oğlan və qız 630 metr uzunluqda olan məsafəni addımla ölçdülər. Oğlanın addımı 45, qızın addımı isə 35. Hərəkətə başladıqdan sonra onların ayaq izləri neçə dəfə üst-üstə düşər? Bayaq 33 nömrəli test tapışıb verdiyim izahata uyğundur. Burada onların ayaq izləri 45 ilə 35'in ekobunda eyni yerə düşəcək. Ona görə ekob 45-35 həmin 630 metri bölməliyik bu iki ədədin ekobuna. Amma burada nəyə diqqət etməliyik biz? Ayaq izləri santimetrləndir. Məsafə metrinə. Ona görə bunu da santimetrə çeviririk. Necə? 1 metrimiz 100 santimetr olduğundan 100'ə vururuq. Oldu 63.000 santimetr. 45 ilə 35'in ekobunu tapmaq üçün yenə 5'i ortak vurur kimi çıxardacağım. Ekob 9 ilə 7 qalar. Bərabərdir. 3.000 5 vurulsun. 9 ile 7 karşılığı sadeleri ekobu onlar hasına böyle. Yani 63. 63 ile 63 mi ixtisar gelir. 1000 kalar. 1000'i de 5'e bölende olacak 200.
Deməli 200 dəfə 630 metr məsafədə oğlanla kızın ayaq izləri eyni yerə düşəcək, üstə düşəcək. Doğru cavab Y variantı. 39 nömrəli test tapşırığına baxaq. M natural ədədi üçün A bərabər 4 vurulsun 3'dir, M üstə gəl 2, B bərabərdir 12 üstü M və above AB bərabər 108 olarsa A ədədinin tapılması tələb olunur. Above bilir ki, ortaq sadə vuruqların hasilidir. Mən əvvəlcə biz A və B ədədlərini sadə vuruqlara ayırmalıq. 4, 2'nin kvadratıdır. 3 üstü M üstü gəl 2'ni yaza bilərik. 3 üstü M vurulsun 3'ün kvadratı kimi. B'ni də 12, 3 vurulsun 4 kimi olduğundan, yəni 12'ni yaza bilirik. 3 vurulsun 4 üstü M. Bu da bərabər 3 üstü M vurulsun 4 üstü M olduğundan. İndi burada onda B'ni yaza bilərik. 3 üstü M vurulsun 4'lü 2'nin kvadratı olduğuna 2 üstü 2M kimi yaza bilərik. Digər tərəfdən bunu biraz da şəklini dəyişdirsək. Üstü 2M çıxılsın 2. Niye belə yazıram? Ortaq sadə vuruqların hansılar olduğunu görmək istəyirəm. İndi burada A'nı da B'ni de sadə vuruqlara ayırdıq. Elədir mi? İndi A'da var 2 dənə 2, burada da görürük 2 dənə 2. A'da var 3, M dənə 3 ortaq, burada da 3, M dənə 3. Above ortaq sadə vuruqların hasil olduğundan, onda biz above AB'ni yerine yaza bilərik. 2'nin kvadratı vurulsun 3 üstü M bərabərdir 108. Buradan da her tarafı 2'nin kvadratı 4 olduğunu her tarafı 4'e bölsek 108'de 4 yerleşir 27. 27 de 3'ün kubu olduğundan buradan da esaslar eyni olduğundan üstler eyni olmalıdır. M bərabərdir 3 alıq. M'i tapdıq biz hələlik. Bizdən isə A ədədi soruşulur. Ve A bərabər 4 vurulsun. 3 üstü M'in yerine biz 3 yazsaq. 3 üstü gəl 2. 4 vurulsun. 3 üstü 5. 4 vurulsun. 3 üstü 4 81. 81'i də vururuq 3'ə. 4 vurulsun. 3 üstü 1'in 3. 243. 4'ü de bura 243'e. 4'ü ve 3'ün 12 bir yadda. 16, 19 bir yadda. 990. 2 burada neyse vurma. Hemen de sahip edelim. 3'ü 1'in 3, 3'ü 24. 4'ü ve 3'ün 12 bir yadda. 16, 17. 17. 972. Yani 39 nömrəli test cavabı D variantı. 41 nömrəli test. Yox, bundan önce 40 nömrəli testi izah edirəm. Bu fərqli ve çok maraqlı test tapşırıq. Cəmi 63 ve en büyük ortak böləni 9 olan iki naturalden ortak olmayan sadə vuruqların hasilinin en büyük qiymətini tapılması tələb olunur. Eğer ortak bölən 9 isə bu deməkdir ki, hər iki ədəd 9-a bölünür. Onda mən ədədlərdən birini yazıram 9M, digərini isə 9N yazıram. Yəni cəmi deməli 9M üstə gəl 9N, bunların cəmi 63-dür. Onda hər tərəf 9-a bölsək M üstə gəl N bərabərdir 7 olar. Yani cəmi 7. İndi above 9 isa baxın above 9M ve 9N'in above 9 isa above burada deyelim ötürüze M, N
beraberdir 9 saflıkta. Onu bilirik ki en ve en karşılıklı saadetlerdir. Karşılıklı saadetlerdir. Şimdi en ve en yerine cemi 7'ye veren yazabiliriz. 1, 6, 2, 5, 3 ve 4. Burada bize en ve en edetlerinin iki noktada ortak olmayan, en zamanda bunlar demek ortak olmayan sade buluklar olur. 3 ve 4, 2 ile 5, 1 ile 6. 1 ile 6 diye 6 tabii ki 2 vurursun. 3 kimi göstermiyor olan ortak olmayan sade buluklar. 3, 4, 4'ü de 2 vurursun. 2 kimi gösterebilirik. Ortak olmayan sade buluklar en büyük kıymeti değilse 3 vurursun 2, vurursun 2, o da 12 olur. 41 numaralı test tapşırı. Bu 8 n kvadratı üstte gel 6 n 8 n kvadratı üstte gel 10 n beraber de 20 olarsa ekop n kvadratı üstte gel n ve en kolesterol gelir. Üçünün tapılması talep olur. Evvelce biz eni tapak. Bunu şakirlerimizin büyük ekseriyeti yerine edet koyarak eliyor. Bak çok güzel bir üsulu var. Burada above 8 en kolesterol ve 6 eninden 2 eni ortak vuru kimi çıkarsa 4 en üstte gel 3 kalar. Burada da 2 eni çıkarsa 4 en üstte gel 5 kalar. Beraber 20. Ekob'da da, Ebob'da da ortak sade buluklarının hasilini harca çıkartma olur. Burada da 2N ortak sade buluklarının hasildi. Onu çıkardırıq haricine. Ve burada kalır Ebob 4N üstte gel 3 ve 4N üstte gel 5 beraber 20. Tabii ki burada N naturaller çokuna dahil edildi. N'e kıymet verir. Mesela 1 versek 7 ile 9, 2 versek 11 ile 13. Böyle devam etmek görür ki bu müterzide edetler ardıcıl tek edetlerdir. Ve biz de nezarisinden bilir ki ardıcıl tek edetler hemşe karşılıklı saadet. Karşılıklı saadet ebobu 1'e beraber. Onda bu vuruk 1'e beraber. Buradan yazabilir 2 en beraber. 20 en de beraberdir 10. Biz eni taptık. Eni taptıksa onda tələb olunan ifadəni de tapabilirik. Yani çok asanlıqla ekob en kvadratı üstte gel en ve en kvadratı üstte gel 3 eni hesablayabilirik. Yine de eni çıxardabilirik ama ben burada semeleri üsul yerine onu yazmaqdır. Onun kvarı 100, 100'ün üstüne de 10 gene de 110. Burada da 130 olar. Beraber. Şimdi onu çıkardıram. Ekop haricine. Burada kalar 11. Burada da kalar 13. 11 ile 13 karşılıklı sade edetlerdir. Onların hasili de 13. 13 böyle yazırız. 143'tü. 1430 olar. Bu test tapşırığının cevabı, yani 41 numaralı testin cevabı Y variantı. Kırk üç numaralı test tapşırığı. 7, 8, 9, 10 ədədlərinə böldükdə qalıqda 2 alınan ən kiçik çox rəqəmli natural ədədi tapın deyir. Buna uyğun yuxarıda eləmişdik biz. Deməli, ekobu tapmalıyıq biz. 7, 8, 9, 10'un ve onun üstüne de gelmeliyik. 2'ni kalıq 2 olsun deyir. En küçük çox rəqəmli natural ədədi tapın deyir. 7 ile 8 karşılıklı sadə. 7, 8, 9 bunlar karşılıklı sadə ədədlərdir. 8 ile 10'da ortak 2 var bunlarda. 7, 8, 2'nin kubudur, 9, 3'ün kvadratıdır, 2 vurulsun 5'dir.
Mən ekobun tapanda yazırıq. 2'nin kubu 2'nin kubu 2 üstü 4 ekob tapanda hamısı olmalıdır. Burada mən yanlış olarak dört değişlik elədim. Burada bu ikinin kubudur da 8. Burada niye değişlik elədim? Ve ikinin kubu 3'ün kvadratı vurursun 7 vurursun 5. Bu tapmalıyıq. 8 3'ün kvadratı 9 8 9 72 72 7 5 35 72'nin 35'e vururuz. Eliyar burada üstte gel 2 diye yazmalıyıq. Olacak 2522. Bunların hası 2520 ile üstüne 2522. Test tapışın cevabını taptıq. Yine deyim burada hesablamalarda biraz karşılık olabilir. Ama mahiyet anlamaq lazımdır. 45 nömrəli test. A, B natural ədədləri üçün A bərabərdir 3B. Ve ekob AB 21. Ekob AB beraber 21 olarsa A üstte gel B cəminin tapılması tələb olunur. Biz burada A'nı yeni 3B yazsaq ekob 3B B beraber 21. Burada B'ni çıxarda bilirik. Veya belə deyək B 3B'nin böləni olduğundan ekobu 3B'dir. Buradan 3B beraber 21, B de beraberdir 7. B 7 ise A da onda 21'dir. Çünkü 3 dəfə büyüktür şartı göre. A üstü gəl B cəmini soruşur bizden. 21 üstü gəl 7 beraberdir 28 olar. 45 nömrəli testin cevabı. 47'ye baxaq. 2 acil cüt ədədin ekobu ilə ebobunun cəmi 422 olarsa onlardan ən böyüğünü tapın. 2 acil cüt ədəd. Cüt ədədlər ümumi şəkildə 2n-dən göstərir. Ardıcıl isə 2n üstə gəl 2 olar. Biri 2n-dir, digər 2n üstə gəl 2. Bunların deməli ekobu ilə ebobunun cəmi. Ekob 2n 2n üstte gel 2 ebob 2n 2n üstte gel 2 yani beraber 422 olarsa onların en küçüğün olarsa en büyüğünü tapın diyelim. Burada da 2 var. Burada da 2'nin ortak vuru kimi çıxartsaq yazma olur. Ekob n n üstü gəl 1 2'ni çıxartsaq ebob n n üstü gəl 1 beraber 422 her taraf 2'ye böyle. Eyni zamanda n ve n üstü gəl 1 1, 2 bu 2 olarsa bu 3'dür. Bu 3 olarsa bu 4'dür. Bu 4 olarsa bu 5. Yani bunlar ardıcıl ədədlər oldu indi. Mütəzədlər. Ardıcıl ədədlər həmişə qarşılıqlı sadədir. Qarşılıqlı sadədlər ekobu, hasını, ebobu birə bərabər. Mən eyni zamanda həm hər tərəfi 2-yə bölürəm, həm də ekobunu, ebobunu tapıram. N. N üstə gəl 1. Üstə gəl 1. Bərabərdir 211. 4'te 2. 2 dəfə. Bunlar da 1, 1, 211. Buradan da kvadrat tənliyə gələcək. 211'i ək çarının sola keçirsək. 210 bərabərdir 0. Burada biz indi diskriminantdan da tapa bilərik N-i və yaxud da ki V termini. Çalışmaq lazımdır ki, əgər verilən tənlik, çevrilmiş kvadrat tənlik isə onun köklərini V terminə taparsınız. Bunu necə eləmək olar?
210 sadə vuruqlar ayırıq. Əgər şifahi tapa biz, mən deyirəm ki, N1 bərabər mənfi 15, N2 də bərabərdir 14. Bunlar cəmi mənfi 1 verir, hasil də mənfi 210 verir. Bəs necə tapmaq olar? 210 sadə vuruqları ayırırsınız. Həmin sadə vuruqları baxırsınız hansı kombinasiyalarla hasil mənfi 212 cəmi isə mənfi 1-i verər. Bunu gördüyünüz kimi 7 ilə 2, demək sadə vuruqları bunun 2, 3, 5, 7-dir. 2, 3, 5 və 7-dir. 2 ilə 7, 14, 3 ilə 5, 15 belə kombinasiyaları yarattım. Onunla da vektorun köklərini çox asanlıqla tapdıq. İndi bizdən sualı axıra kimi oxuyaq. 47. Onlardan ən böyüyünü tapın. Mən, biz N-i tapmışıq. Amma birinci natural ədədi nə adlandırmışdı? 2N. Onda olacaq 2N 28. Digər isə 2N 3-də gəl 2-dir 30. Biri 28-dir, digəri 30. Böyüyünü soruşursunuz, mən doğru cavab olmalıdır. 30. 47 növrə tez tapışın cavabı 30. Baxaq, 49 nömrəli test tapışırıqla. A, B natural ədədləri üçün A bölünsün B bərabərdir 5-də 2. Və əkob AB çıxılsın, əbob AB bərabərdir 54 olarsa A üstə gəl B cəminin tapılması tələb olunur. Və burada biz A-nı A-ya uyğun 2-dir, B-ya uyğun da 5 olduğundan A-nı biz 2K, B-ni də 5K götürə bilərik. Olar mı? Bayaq ki, testlərin birində də bunu tətbiq eləmişdik biz. 49 nömrəli test tapışırığında A bölünsün B bərabərdir 5-də 2-dirsə buradan biz A bərabər 2K və B bərabər 5K yaza bilərik. İndi əkob AB çıxılsın əbob AB bərabərdir 54 olarsa A üstə gəl B cəminin tapılması tələb olunur. Əkob A-nı yerinə yazırıq 2K, B-ni yerinə yazırıq 5K, çıxılsın əbob 2K, 5K bərabər 54. Biz nə qədər asan test tapışılığını görəcəksiniz. Qanını çıxardırıq əkob xaricinə. Əkob 2, 5, burada da qanını çıxardırıq, əbob, burada təbii ki vurma işarələri var, 2 ilə 5, 2 ilə 5 necə ədədlərdir? Qarşılıqı sadə ədədə, bunu da bilmək lazımdır. Qarşılıqı əkobu hasimlə, əbobu 1-ə bərabər, onu da yaza bilər, 10K çıxılsın, K bərabər 54, 9K bərabər 54, A-da bərabər 6. 6 tapandan sonra A və B-ni tapa bilir. 2 vurursun 6 bərabər 12. B-də bərabər 5 vurursun 6 bərabərdir 30. Nə soruşur? A üstə gəl B cəmi. A üstə gəl B cəmi. 12 üstə gəl 30. Bərabər 42 oldu deməli. 49 nömrəli test tapışığının cavabı. 50 nömrəli test belədir. 51-ə bax, A, B-də ortaq olmayan sadə ortalama 5, əbob A, B 30 var, A, S, G, B cəminin ən böyük qiymətini tapın. 51-ə baxaq. 51 nömrəli test tapışıranda deyilir ki, A və B ədədən ortaq olmayan sadə ortalama hasil 15, yəni C 15-ə bərabərdir. Əbob AB AB bərabərdir 30 olarsa A üstə gəl B cəminin
en büyük kıymeti, en büyük kıymeti soruşulur. Bunun ehline böyle yanaşaq, yani Ebu abi 30'dursa, ortak sade bulutların hasılına 30. Ben abi bir ədədlərim var. A'nı yazacağım, K vurulsun M. B'ni de yazacağım, K vurulsun N. Onda K'nı orada ortak çıxardabilir mi? Vurulsun Ebu, burada kalır M ve N beraberdir 30. Ben K beraberdir 30. Şimdi M ve N ortak olmayan sade vuruqların C beraber 15 ortak olmayan sade. Bu M ve N tabii ki ortak olmayan sade vuruqlar. Yani böyle çıkıyor ki M vurusun N hasili 15'dir. M olabilir 3, 5 yani biri 3, biri 5 olabilir veya biri 1, biri 15 olabilir. 3 ile 5 yazanda daha küçük alınır cem. 1 ile 15 yazanda fikir verin. Onda A beraber K 30 ise 30 vurulsun 1 beraber 30. B ise 30 vurulsun 15. Bu da 45 vurulsun 450. Onda A üstte gel B cemi 480 eder. Bizden de bir şey. 1 ile 3 ile 5. Bu fark edemez. M 3, N 5 veya tersi. M 15, N ne bu? Hiçbir fark edemez. Değil mi? Yani bir nömrəli testin cevabı demek 480. 53, 52, 53 eyni tip testlerdir. 53 yani tekrar yani izahını təqdim etmekte devam edelim. 53. Uyğunluğu müəyyən edir. Ebu MN beraber 18. Ekob MN 11. Ebu MN 45 olarsa M ve N ədədlərinin həmişə 15'e bölünür. M en azından həmişə 2'ye bölünür. Bu tip uyğunluq olan testleri var. Həm sualı oxumaq lazım. Eyni zamanda bir də cavablara baxmaq lazımdır ki, bizdən nə istəyir? Nə verilib, nə soruşulur? Deməli, 53'də biri belə yazar. Ebu M en bərabər 18. 18 yaza bilərik. 2 vurulsun 3, vurulsun 3 kimi. Onda şimdi cevablara baxaq. M ve N ədədləri həmişə 15'e, M ve N ədədləri həmişə 2'ye bölünür. M ve N ədədləri həmişə 2'ye bölünür. Çünkü ortak sadə, her ikisində 2 ortak sadə vuruqdur. Ona görə həmişə 2'ye bölünəcək. Demek bu hasili 18'dir. 18 de bu 3 sadece bunun hasili olduğundan demek her ikisi M'de, N'de 2'ye bölünecek. Onda 1'e yazabilirik B. Sonra bakmalıyız ki bir başka variant düz gelir mi? D'ye bakın. M ve N eden hemşe 6'ya bölünür. Çünkü her ikisinde 3 de var. 2 burasını 3, 6 elir mi? Ben onda 6'ya da bölünür. D'de yazabilirim. Şimdi 2'ye bakaq. Bir de Ekob MN 11. 2'de. Ekob MN beraberdir 11. M ve N ədədlərinin Ekobu 11'e beraber. 11 minik sade ədəddir. Sade ədəddirse, demek M ve N'den biri 1'dir, biri 11'dir. Başka cür olabilmez. M demeli burada 1 de olabilir, N 11 olabilir veya M 11 1 olabilir. Şimdi cevaplara bakaq biz ne var orada. C variantı yazıp M ve N'de karşılıklı sadedilerdir. Ben bunu ifade edildik. C düz gelir. Bakaq başka variant var mı? Y'de de yazıp M ədədi veya N ədədi yalnız iki farklı natural kıymet alar. Ya 1 ya 11 burada da qeyd elədim. Deməli 2'ye C'ye. İndi 3'e baxaq görək. 3'de yazılıb ki Ebob MN beraberdir 45. Ebob MN beraber 45. Birincide olan kimi 45'i yazabilir.
3 bulursun 3, yani 4 bulursun 5. Böyle yazabilirik. Ve 3'e de bölünür, 5'e de bölünür bu adetlerin her ikisi. 15'e de bölünür, 9'a da bölünür. Bu cevabın hansı var? A variantı. Onu da 3'e de yazırıq A. Baxıq indi 55 nömrəli test tapşırığına. Bu da uyğunluq testidir. 55. A ve B ədədinə ortaq olmayan sadə vurğuların hasili, yəni C 5 olarsa uyğunluğu müəyyən edin. Birincidə yazıb ki, ABOB AB bərabər 5. ABOB AB düzdür, xatırlayaq biz. ABOB kvadratı bərabərdir AB bölünsün C. ABOB AB 5 verilirsə 5-in kvadratı 25 bərabərdir AB. C-də 5 verilib. Buradan da AB hasil bərabər 125. Onda 55-də 1-ə yaza bilərik. 125 hərdar B variantı. Bak bir başka burada ne var? Bir de ekoblar sorsun. Bu iki ekobunu tapmak gerek. Ekob bilirsiniz ki ben ekob AB beraberdir kvadrat yazabilirik. Beraber ABC. AB'ni tapdıq 125, C'de verilib 5, 5 üstü 4 deməkdir. Onda ekob AB bərabərdir 25. 25 olar. Yəni cavab var mı? 25 olan bəli. C variantı da düz gəlir birə. 2'ye bakaq. ABOB AB beraberdir 10. ABOB AB beraberdir 10. Onda həmin bu düsturu tətbiq eləsək, yəni bu düsturu tətbiq eləsək, burada da 10'un kvadratı eləyər 100 beraberdir AB bölünsün C-də 5. Buradan da AB bərabərdir 500. AB hansı 500 olan var mı? Var A. Demek ki 2'ye A düz gəlir. Başka variant var mı buna düz gələn? Bir de ekob tapmalıyıq bizməli. Ürək uyğunluq olacaq mı? Ekob bu düsturu kvadratına belə yazmaq olur. Bəzi kitablarda belə yazılır. Bərabər kök altında A, B, C. A, B hasını tapdıq 500. C-də verilib 5. 5 dəfə 5. 25. Buradan da çıxar 50. 50 cavabı var mı? Yoxdur. Deməli, 2-yə yalnız deməli A düz gəlir. 3-ə baxaq. ABOB AB bərabərdir 15. Onda ABOB AB bərabər 15-dirsə bu düsturu yenə tətbiq edəsək birinci testdə olan 15-in kvadratı bərabərdir AB 5. Buradan verirse 15'in kvadratı 225 büyük ədəd alındı. Buradan mən AB hasını tapmaq istəyirəm. O büyük ədəd, ama orada AB hasını yox. Belə cavab var. AB bölünsün C bərabər 225. Həqiqət 15'in kvadratı 225 değil mi? 3'ə deməli düz gəlir Y. Baxaq, gönlük varsa ve ekobunu tapmalıyıq bunun. Ekob AB beraberdir AB C hasını
beraber AB'nin yerine yazabilirik. 15'in kvadratı vurursun 5. C'de 5 verilir. Evet, 15'in kvadratı 15. 5 vurursun 5'ten de 5 çıkar. Beraber 75. Yani 3'e D'de düz gelir. Bir de B, C. Doğru cevap verdim. Yani 1'e B, C. 2'ye A, 3'e Y, D. Hı. 57 nömrəli test tapışırına baxaq. Yine uyğunluq olan testi. A ədədi B'nin böləni olarsa deyir. A ədədi B'nin böləni olarsa. Birincidə ekop AB, ekop AB bölünsün ebop AB. Beraber A ədədi B'nin bölənidirsə, onda ekop B'yə ebop A'yə beraber. Yani B bölünsün A nisbəti var mı? Orada B bölünsün A D variantında, demek 1'e D düz geldi. Sonra ikinci, burada başka bir variant varsa bakak burada. B bölünsün A, 1'e dedik D düz geldi. 57'de. Şimdi ikinciye bakak. Ekop AB çıksın ebop AB. Götürmeyeceğim misalı. Ekop AB çıksın ebop AB. Yani gelirik ki AB'nin bölenisi ekop B'di. Ebop da A'dı. B çıksın A olacak. B çıksın A C var. 2'ye C. 3'te de ekop AB üstte gel ebop AB. Tabii ki B üstte gel A olacak. Böyle de 3'e de B variantı. Yani 1'e D, 2'ye C, 3'e B. 59 numaralı teste bakalım. Bu test tapışıqlarını nəzərisən yaxşı bilen şagirdlər çok asanlıqla eləyər. Köçürmeyeceğim verilenleri çünkü sadə test tapışıqları. A ve B karşılıklı sadə ədədlərdirsə bilirik ki onların ebobu 1'e ekobu hasilinə beraber. Burada da 1'e onda düz gəlir. C variantını yazıb ekob AB hasilinə 1'e C ve D'de de ebob AB 1'e beraber. 1'e C, D. 2'ye A ədədi B'nin bölənidir. A ədədi B'nin bölənidirsə, buna belki misal dedik biz onu. A ədədi B'nin bölənidirsə, ebob A'ya, ekob B'ye beraber. Onda A variantında ebob AB beraber A. 2'ye A düz gələr. Ekob B olan yoxdur. 3'te ekob A ədədi B'nin bölünənidir, deyir, bölünənidir. Onda ebob B'yə ekob A'yı olur. Onda 3'e de düz gəlir B. 1'e C, D, 2'ye A, 3'e B. Deməli, bu da 59 nömrəli de. Bu da 58 nömrəli testdə izahat verməliydim, ama çətin deyil. Ekob, ebobun tapılması orada çətin deyil. 61. Usta bir gündə 3, onun köməkçisi isə 2 stul hazırlaya bilər. Onlar başka iş görmədən bir neçə günə cəmi 60 ədəd stul hazırladılar. Bu stullardan neçəsini ustanın köməkçisi hazırlamışdır. İndi əvvəlcə tapaq ki, bir gündə ikisi birlikdə. Usta 3 dənə, şagirdi 2 dənə hazırlayırsa, ikisi birlikdə bir gündə 5 stul hazırlayır.
Cəmi 60 ədəd hazırlayıbsa, 60-ı bölürük 5-ə olur 12. 12 gündür bu. Mən 12 gündə bunlar 60 dənə stul hazırlayıb. Bu stullardan neçəsini ustanın köməkçisi? 12 gündə, hər gündə 2 dənədirsə, 2 vurulsun. 12 bərabər 24-nə usta köməkçisi hazırlayar 24-nü. Deməli, 61 nömrəli test açıqdır. Bir test tapşırıldı. 24 olacaq cavab. 63 nömrəli testə baxaq. Ölçüləri 48 metr və 64 metr olan düzbucaqlı şəklində kiçik parkın ətrafına onun sərhədləri boyunca bir-birinə bərabər məsafələrdə künc nöqtələrdən başlayaraq hər birinin qiyməti 40 manat olan işıq dirəkləri bərkidilib. Bu dirəklərin alınmasına ən azı neçə manat xərclənib? Düzbucaqlı şəklindədir deməli. ...48 və 64. Deyək ki, bu tərəf 48-dir, tərəf 64-dir. Sərhədlər bu, bir-birinə bərabər uzaqlıqdadırsa, biz 48 və 64-ün əbobunu tapmalıyıq. Əbob 48 və 64... Hər ikisi 8-ə bölünür. 8-i çıxarsaq, burada qalar 6, burada da 8. Oradan 2, 16-ə bölünür. 16-ını çıxarsaydı, yaxşı olardı. 16, həmdən də 3 ilə 4 qalır. 3 ilə 4 qarşılıqlı sayı ədədlərdir. Deməli, əbobu 16-ə bərabərdir. Yeni deyirəm, 48-60 sadə vuruqlara ayırıb, orta sadə vuruqların hasılı kimi tapa bilərsə bu bunu. 16 nə deməkdir deməli? Hər 16 metrdən bir işıq dirəkləri qoyulmalıdır. Təbii ki, bu bura qoyulur ki, deməli, bu 48 metr 3 bərabər isə bölünməlidirsə, 16, 16, 48, 16, 3 də buradadır. Ortaya deməli 2 dənə dirək. Mən bu tərəfə 4 oldu. 64, 16 mi 4 bu künclərdə də olursa, deməli 4, 16-ya, deməli 4, burada 5 dənə olmalı, deməli 4 yerə bölünməsi üçün burada 2, 3, 4, 4 yerə bölündüm, 1, 2, 3, 4. Sonra burada da o cümlədən 1, 2, 3, 4 yere yanlış, bir de olmalıydı burada. 4 yere 1, 2, 3, 4, 5. Burada önce bunun perimetrinden de tapma olardı. 48'i 16'ya bölendi. 3 yer, 64'ü 16'ya 4. İndi sayaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 14 dedim, mən işıq dirəyi olacaq. 14 vurulsun, hər biri 40 manatdır. 4 və 4, 16, bir yadda 560. Yəni 560 manat, hər biri 40 manat, 560 manat lazımdır. Həyatdakı xərcləri. O qədər çətin test tapşırıq olmadı. 63, 65. Diaqramda N və N natural ədədlərinin müxtəlif sadə vuruqları və onların sayı verilmişdir. N və N ədədlərinin sadə vuruqları ayrılışını yazın və ECOB MN vurusun ECOB MN nisbətinin tapılması tələb olunur. Orada da indi şəkli qabağınızda test tapşırığı var. Şəkli görürsünüz. Tünt rəng M-nın sadə vuruqlarıdır. Açıq rənglər isə N-nın.
M beraber yazabilirler. 2'den var 7 tane. Sonra 3'ten var 3 tane. Onu da hasladım. Bu insan bırakış imtihanında bütün keçirilen imtihanlarda buna uygun test tapışları gelip 5'ten de 4 tane. En sade buluklarını yazaq. 2'den 5 tane. 3'ten 4 tane. 5'ten de 6 tane. Ve diagramdan biz M ve N'in sade buluklarını yazdık. Şimdi sağımıza bir de kayda. Diagramda M ve N natural edilen müxtəlif sade buruklar ve onların sayı verilmiştir. M ve N ədədlərinin sade burukların ayrılışını yazın. Bunu yazdık. Ve ECOB MN bölünsün ABOB MN nisbətini tapın deyir. ECOB MN ABOB MN. Bu tip misalları eləyəndə daha onu ECOB'unu tap, ABOB'unu tap belə yox. Bak, bunların nisbəti C'yə. Yəni ortak olmayan sadə buruqların hansına bərabərdir? Görün ki, asan üsulu var. Burada M'də 7 dənə 2 var, N'də 5 dənə. Ortak olmayan 2 dənə 2 var. M'də 3 dənə 3 var, N'də 4 dənə. Ortak olmayan 1 dənə 3 var. 5'lər M'də 4 dənədir, N'də 6 dənə. 2 dənə ortak olmayan var deməli. Bu hasılı tapmalıyıq biz. 4 vurulsun 3, vurulsun 25. Da sadə üsul seçmək lazımdır. Səmələ 4-i 100, 100-ü də 3-ə vuranda 300. Deməli 65 nömrəli test tapşırığının cavabı oldu. Burada 300 aldıq. Burada 12 deməli 4-lə 25 100. 300 burada bir yanlışlığa yol vermədim. Deməli 65 nömrəli testin cavabı oldu 300. İndi 67 nömrəli test tapşırığına baxaq. A ve B natural edilən sadə buruqlara ayrılışı verilib. A bərabərdir. A bərabər 2 üstü M. Burası 3 üstü 5. 7 üstü N. Sonra B'nin sadə buruqları bərabər 2 üstü 3, 7 üstü 4 və 5 üstü 2 kimidir. ABOB AB bərabər 2'nin kvadratı vurulsun 3 üstü 4, 5 üstü, 5 diyorum, 7'nin kubu. 7'nin kubu. Olarsa MNK, MNK hasilini soruşur değil mi? A beraber 2 üstü M, vurulsun 3 üstü 5, vurulsun 7 üstü N. B beraber 2 üstü 3, 3 üstü burada 3 üstü K, burada 3 üstü K'nı ötürmüşüm. 3 üstü K, 7 üstü 4 ve 5'in kvadratı. Şimdi A ve B natural edilen sadə buruqların ayrılışı verilib deməli bizə. ABOB AB'də 2'nin kvadratı vurulsun 3 üstü vurulsun 7'nin kubu olarsa MNK hasilini tapın. Bu heç də çətin olmayan test tapşırığıdır. Necə tapırıq biz? ABOB necə tapılır? Hər iki ədəd sadə buruqlara ayrılır. Ortaq sadə buruqların hasili. Bu nə deməkdir? Bak, 2'nin kvadratı. A ve B'nin 2 dənə ortaq sadə buruğu var deməkdir. Burada B'də 2'nin kubu yazılıb. Onda A'dayı 2'də M olmalıdır 2. Orada 1 olsa
Burada 1 olardı. 4 olsaydı burada 4 olardı. Mən 2'di ki, ortak sadi vuruqlar 2'lər 2 denedim. 3'ün üstünde 4 yazılıb. Burada A'da 3 üstü 5 yazılıb. B'de isə 3 üstü K yazılıb. Deməli, ortak sadi vuruqlar 4 dənə 3 olmalıdır. Onda K bərabərdir 4. Və 3'lər 4 dənə olmalıdır ortak. Sonra 7'ler A'da üstünde N yazılıb, B'de isə 4 yazılıb, ortak isə 3'dür. Onda deməli N 3'dür. A'da 5 yoxdur, B'de var, demək ortak deyil. Ona görə əbobda 5 yoxdur. İndi M, N, K'nı tapdıq biz. M 2 vurulsun 3 vurulsun 4 6, 4, 24 67 nömrəli testin cevabı 24. 69 nömrəli testə baxaq. Sual belə. Ölçüləri 40 cm və 50 cm olan düzbucaqlı şəklində olan kafellərdən itkisiz istifadə etməklə yeni tikiləcək evin bir otağın döşəməsinin kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən az neçə metr olmalıdır? Deməli, kafellər deyək ki, ölçüləri 40 və 56 cm. 40 cm və 56 cm. Deməli, həm otaq kvadrat şəklində olmalıdır. Həm də itkisiz. Yəni, bu nə deməkdir itkisiz? Bunun yanında bir dənə də sağ qoymaq olsun. Üçüncüsünü də sağ qoymaq. Eyni zamanda belə də uzadanda otağın içərisində hamısı elə düzəltməliyik ki, bu otağa kvadrat şəklində elə olmalıdır ki, bunun içərisinə, indi çəkdim, düz bucaqlıya oxşadı. Bilirsiniz ki, kvadratın eni və uzunluğu bir-birinə bərabərdir. Bütün tərəflər, yəni bərabər. Burada kafellər elə yerləşməlidir ki, itki olmasın, yəni kəsib qoymayaq. Bu, ekobla tapılır. 40 və 56-nın ekobunu tapmalıyıq. Ekob 40 və 56 bərabərdir. 40, burada 8-i çıxartsaq, ekob 5 ilə 7 qalar. 5 ilə 7 qarşılıqlı sadə ədədlərdir. 35 olar ekobu. 8 5'in 40 0 yazar. 4 ya da 24 28 santimetre. Ama bizden metre istiyor. Metre istedi. 2 tam 18 metre yazar. Demeli, sual neteldi. Bir otağın döşemesinin kvadrat formasında olması için onun terefinin uzunluğu en az neçe metre olmalıdır? 2 tam 18 metre olmalıdır. 71 nömrəli test tapşırığına baxaq. 71 nömrəli test tapşırığı, buna uyğun test eləmişdik, onda EBOB verilmişdi, indi isə ECO verilmişdi. A ədədi deməli, 2 üstü M vurulsun 3'ün kvadratı vurulsun 5 üstü N və B ədədi verilib. 2 üstü 4, 3 üstü K, 5 üstü 5, 7 üstü P. Kimi dedim ben? Eko A, B beraberdir. 2 üstü 6, 3 üstü 3, 5 üstü 6, 7 üstü 3 olarsa M, N, K, P cəminin tapılması tələb olur. Değil mi? Biz bilməliyik ki, ekob necə tapılır? Ekobu tapmaq üçün hər iki ədəd sadə vuruqlar ayrılır. Onların birinin sadə vuruqların hamısını yazılır, sonra digərinin hansıları yoxsa onlar əlavə olunur.
Bunu biləndən sonra deməli, bu ekobda hər ikisinin sadə vurğuları hamısı olmalıdır təkrarlara yol verilmədən. İndi A'da 2 üstü M yazılıb, B'de 2 üstü 4. Eğer ekob 2 üstü 6'dırsa, deməli M 6'dır. Çoxunu yazmalıyıq. 3 üstü 2'dir, 3 üstü K. Ama ekob da 3 üstü 3 yazılıb. Deməli K 3'dir. 5 üstü N, 5 üstü 5. Ekob yazılıb 5 üstü 6. Deməli, N, üzr istəyirəm, burada arcılıqda yanlışlığı yol verdim. N, deməli, biz 2 üstü M, 2 üstü 4, 2 üstü 6, dedik ki M 6'dır. Sonra burada N gel, N 5'in üstündədir. 5 üstü N, 5 üstü 5, 5 üstü 6'dırsa, deməli, N 6'dır. Sonra K gəlir. Burada K yoxdur. Deməli, burada 7 üstü P. 7 üstü. Burada 3 üstü 2, 3 üstü K. Eğer ekob 3'ün kubudsa, deməli K 3'dür. P, 7 üstü P. Burada 7'nin kubu yazılıbsa, deməli P de 3'dür. Bunların cəmi soruşulur. 6, 6, 12, burada 6, 18 vereceğim. 71 nömrəli testin cevabı 18. 73 nömrəli testə baxaq. Ölçüləri 48 metr, 60 metr və 60 metr olan üç bıçaq şəklində bağın ətrafına, onun sərhədləri boyunca künc nöqtələrindən başlayaraq, bir-birlərindən bərabər məsafələrdə olmaqla ağaclar əkilməlidir. Bunun üçün ən azı neçə ədəd ağac lazımdır? Bayaq işıq dirəkləri olan məsələ var idi mi? Ona uyğundur bu test tapşırığı. 73. Üç bucaq şəklindədir. Bərabər yanlı çəkəcəm. Çünki 60 ve bir de 48'di metrelendi tabii ki. Ben nece eləmişdik bayağı. Burada 60'ın tekrarlı ədədlər olduğundan 60'la 48'in əbobunu tapırıq. Əbob 48 60 bərabərdir. 12 ortaq vuru kimi əbob üzüksən əbobunu tapırıq. Əbob xaricinə çıxardırıq. Burada qalar 4, burada da qalar 5. 4 ilə 5 qarşılıqlı sadə ədədlərdir. Deməli, bu iki ədədin əbobu 12-dir. Deməli, uclarda yerləşdirməliyik ağacları. Da 60-dır. 12 neçə dəfə? 5 dəfə. Onu da biz bura 4 yerə bölməliyik. 1, 2, 4 yerə yox, 4 nöqtə ilə. Və hər məsafə buralar deməli, 12 metre, 12, 12, 12, 12 böyle düşünün. Da burada da 4 yere 4 yerden bölsek, burada 5 beraber ise bölünecek. Her bir aralık 12 metre. 48, 12'ye bölünce 4 olduğundan 1, 2, 3 yerden. Şimdi saysak 1, 2, 3, 4, 5, 6, 12, 13, 14 denir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 denir. Bayağı da 63 nömrəli testdə ifadə elədim, amma qaydanı tətbiq eləmədim. Amma indi tətbiq eləyəcəm. Bunu başqa cür necə eləmək olardı? Üçgənin perimetri 168 eləyirəm. 168'i bölürük 12'ye. 16'da 12, 1 defa 28'den, aslında 48'de de 12, 4 defa. 14 tane ağaç lazımdı. 75 nömrəli testə baxaq. Diagramda natural A ədədinin müxtəlif sadə buruqları və onların sayı verilmişdir. A ədədi 160 və 520 ədədlərindən hansına qalıqsız bölünür?
natural ayrı müxtəlif sadə vuruqlar və onları sayı vermişdi. Əvvəlcə diaqramdan A ədədinin müxtəlif sadə vuruqlar və sayını tapaq. 2-dən 4 dənədir. Mən yazıram 2 üst 4 vurulsun. 5 üstü 6 ilə 8-dən 7 var. 2, 5 üstü 7 və 13 üstü 11. A ədədinin sadə vuruqlarını tapdıq. Diaqramda natural A ədədi müxtəlif sadə vuruqlarını onların sayı verilmiş. A ədədi 160 və 520 ədədlərin hansına qalıqsız bölünür? 160 və 520. Biz 160'ı ve 520 sade buruklara ayırsak daha yaxşı olar. Sade buruklar arası 2, 80, 2, 40, 2, 20, 2, 10, 2, 5, 5, 1. 520'ni sade buruklara ayırsak 2, 12'de 2, 6, 260, 2 bölün, 130, 2 bölünür 65, 5'e bölünür 13, 13, 1. Her ikisini sadə vuruqlara ayırdıq. İndi A ədədinin bunlardan hansına qalıqsız bölündüğünü araşdıraq. Surətdə yazaq A ədədini. Məxrəcdə isə 160-ın sadə vuruqları 2 üstü 1, 2, 3, 4, 5 dənə gedib. Burada da 5. Burada görürük ki, burada 4 dənə 2 var. Burada 5 dənə. İxtisar burada 1 dənə 2 qalar. Bu 5 üstü 7 və 13 üstü 11. Bunlar tək ədədlərdir. Tək ədədlərin, yəni 5 ilə 13, tək ədədlərin qüvvəti təkdir, tək ədədlərin hasili də tək olduğundan tək ədəd, cüt ədəd, yəni 2-yə bölünməz. Buradan görürük ki, 160 ədədinə qalıqsız bölünmür. İndi baxaq görə 520-yə bölünəcəkmi? 2 üstü 4, 5 üstü 7, 13 üstü 11. 520 sadə vuruqları 2-nin kubu 5 və 13. Yəni, indi görəcəyik ki, bax, 2-nin kubu gedər, burada 1 dənə 2 qalar, 5 gedər, burada 6 dənə 5 qalar, 13 gedər, burada 10 dənə 13 qalar. Yəni, məxrəc 1 olacaq. Yəni, burada qalır 2 üstü 1, yəni 2, 5 üstü 6 vurulsun, 13 üstü 10. Yəni, bu ədədin böyüklüyü, kiçikliyi bizi maraqlandırmaz. Bu, natural ədəddir. Qalıqsız bölündü. 77 nömrəli testə baxaq. A-da hər ikisi, A-da B-də müsbət ədədlər olmaqla B-A-dan böyükdür və ekob orada nida işarəsi biliriz ki, faktorialı göstərir. Eko A faktorial B faktorial üstə gəl EBOB A faktorial B faktorial bərabərdir 3. Olarsa AB hasilinin tapılması tələb olunur. Demə, bu test tapşırığını həll etmək üçün əvvəl bu faktorial nə olduğunu bilmək lazımdır. Və n faktorial nə idi? N daxil olmaqla n-ə qədər bütün natural ədədlərin hasili deməkdir. Məsələn, 5 faktorial 1, 2, 3, 4, 5 hasili deməkdir. Əgər bu cəm 3-ə bərabərdirsə,
B A'dan büyük şərti verilirse, Ekob AB, üstelik Ebob AB'nin 3 olması için burada B 2 olmalıdır, A da 1 olmalıdır. Onda Ekob AB, yani Ekob 1 faktöriyal, 2 faktöriyal, üstelik Ebob 1 faktöriyal, 2 faktöriyal beraberdir. 2 faktör 2 demektir. 1 faktöriyal da 1 demektir. Bir neki karşılık sadedler kimi bakabilir ki veya 1 2'nin bölendir. Onda ekob 2'ye, ebob 1'e beraber. 2 üstte 1 beraber 3 olar. Demeli A 1'di, B 2, hasil de 2 olacak. 79 numaralı teste bakalım. Ebob A üstte B demeli. Ebob A üstte B ve A çıkılsın B beraberdir 1 ve A çıkılsın B A üstte B nispeti beraberdir 66'da 54 olarsa Ekob AB'nin tapılması tələb olunur. Burada nəticə çıxartmalıyıq biz veriləndə. Həmişə deyirik ki, testin həlli sualın özündədir. Eğer A üstəgəl B ve A çıxılsın B ədədlərinin əbobu 1'e bərabərsə, demək bu iki ədəd qarşılıqlı sadədir. Qarşılıqlı sadədirsə, axı 66 54 qarşılıqlı sadə deyil. Bunları ixtisar edirik. 54 ile 66 6'ya ixtisar gedər. Onda burada kalar 9, burada kalar 11. Yani 11'de 9. Ekop AB'ni soruşur bizden. A burada neydi? A çıxılsın B beraber 9 yazmalıyıq. A üstəgəl B de beraberdir 11. Təliklər simidi tərəf-tərəfə toplasaq 2A beraberdir 20, A da beraberdir 10 olar. A 10'sa onda bu tənlikdən B beraberdir 1 alınar. A 10, B 1. 10 ve 1 ekobu da tabii ki 10 olacak. 79 nömrəli testin cevabı oldu 10. 81 nömrəli teste baxaq. Traktorun ön ve arka tekerleri radyusları 2 ve 3 metre olan daire formasındadır. Eğer tekerler üzerinde A ve B nöqtəli yerle temasta olarken traktor harekete başlayarsa en azı neçe metre yol getirdikten sonra ilk defa A ve B nöqtəleri yeniden eyni anda yerle temasta olar. Pi de 3'e beraber. Traktörün radyusları 2 ve 3'e beraber. Evvelce biz çevresinin uzunluklarını tapaq. Çünkü tekerler çevre üzeri hareket edir. Yani müəyyən çevre cızırlar. Onların uzunluklarını tapaq. Çevrenin uzunluğu düsturu bilir ki L beraber 2 pi R'di. Onda L1, yani küçük radyuslu tekerin çevresinin uzunluğu 2 vurulsun 3 vurulsun 2 beraber 12. 2 vurulsun 3 vurulsun 3 beraberdir 18 olar. Şimdi bu A nöqtəsində de teker fırlanır. Saat ilə bir istiqamətdə de göstərsə və ya sizin fərq eləməz. Böyle fırlanır, bu nöqtəyə gəlməlidir. Bu nöqtə nə zaman hər ikisi eyni anda həmin ən yaxın məsafədə, ən yaxın məsafədə bu təbii ki ən kiçik deməkdir. Ən kiçik söz varsa demək orada ekob tapılır. Ekob
12, 18. Bunu sadə bir fərqə tapmağa ehtiyac yox, çünki 36-dır. Deməli, bu test kitabçının cavabı ilk dəfə A və B nöqtəsi yenidən eyni anda nə zaman olur? 36 metr sonra. Testin cavabı 36 metr olacaq. 83 nömrəli test kitabçına baxaq. Səhsən üçün test tapışığı belədir. Uzunluğu 40 cm, eni 32 cm düzgahlı formalı vərəkdən elə bərabər kvadratlar kəsilməlidir ki, bir dənə düz bucaqlımız var deməli. Eni 32 cm-dir, uzunluğu isə 40 cm-dir. Elə kvadratlar kəsilməlidir ki, vərəqin hər hansı hissəsi artıq qalmasın. Bu kvadratların tərəfinin uzunluğu ən çox neçə ola bilər və bu zaman neçə kvadrat alınacaq? İndi fikrim, belə bir kvadrat deyək ki, kəsirik bu fikrim. Belə kvadratlar kəsməliyik buradan. O cümlədən belə də kvadratlar, yəni sayı və tərəfi elə olmalıdır ki, burada kənarda belə bir boşluq qalmasın. Yəni, məsələn, bizə aydın olmalıdır. Belə kvadratlar olacaq burada. Bu kvadratlar neçədən olacaq və tərəfi nəyə bərabər olacaq o sualı qoyulub. Üçün, deməli, bu 40-32-ni tapmalıyıq. Bərabər 40-32-ni ortaq vuruq kimi 8-i çıxarda bilərik. Onda qalar 5 ilə 4. 5 ilə qarşılıqlı sayıdlar olduğundan 40 ilə 32 deməli bu 8-ə bərabər. Deməli, o kvadratın tərəfi ən böyük 8-ə. Ən böyük soruşursa əbobdur, ən kiçik soruşursa əkobdur. %90 testlərdə belə tapılır. İndi, bizə deyir ki, neçə dənə belə kvadrat? Onu necə tapırıq? Düz bucaqlının sahəsini tapırıq. Bilir ki, düz bucaqlının sahədir. İşte, A vurulsun, B-dir. Yəni, 40 vurulsun, 32. Vurmaq olar, amma ehtiyac yoxdur. Bu, düz bucaqlının sahəsidir. Bir dənə kvadratın sahəsidir. A kvadratıdır. Yəni, tərəfinin kvadratı o da 64. Düz bucaqlının sahəsini bölürük biz bir dənə kvadratın sahəsinə. Vahidləri yazmadım burada. 32 ilə 64 ixtisarı, burada 1 qalır, burada 2, 2 ilə 40, 20. Mən belə 20 dənə kvadrat. Yəni, o kvadratın tərəfi ən böyük 8 olarsa, demək, burada hər hansı bir hissəsi artıq qalmayacaq. Eyni zamanda belə 20 dənə kvadrat. Cavabı, bu test tapışının cavabı 8 santimetr. Və 20 ədəd. 85 nömrəli test tapışına baxaq. Otaqda çoxlu kitablar var. Bu kitabları 4-4, 5-5 və ya 8-8 dəstələyib bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalar. Əgər kitabları 9-9 dəstələyib bağlasaq, artıq kitab qalmaz. Otaqda ən azı neçə kitab ola bilər? Bu test tapışığına uyğun da testlər eləmişik biz. Sadəcə bunların eyni olduğunu görmək lazımdır. Otaqda olan kitabları həm 4-4, 5-5, 8-8 yığanda hər dəfə bir dənə artıq qalır. Onda o kitabların sayı bu 3 ədədin əkobundan bir vahid çoxdur. 4, 5 və 8. 5 və 8-in əkobundan bir vahid çoxdur. Siz əvvəlcə bunun əkobunu tapaq, çünki burada davamlı başqa bir sual var. 4, 5, 8-in əkobu 40-dır. 41 kitab olsa, biz onları 4-4 yıxsaq da, 5-5 yıxsaq da,
8, 8 yıxsaq da görəcək ki, bəli, bir dənə artıq qalır. Amma davamında deyir ki, əgər kitabları 9-9 dəstələyib bağlasaq, artıq kitab qalmaz. Onda otaqda ən azı neçə kitab ola bilər? Təbii ki, bu şərti ödəyən sonsuz sayda ədəd var, bizdən ən azı soruşur. Bu şərti ödəyənlər 41, 81, 121, belə davam edir. Bizdən ən kiçik, bax, 41 dənə kitab olanda, bəli, bu şərti ödəyir, amma 9-9 bağlamaq olmur. Qalıq qalacaq, yəni. Amma 81 dənə kitab olanda bu şərt ödənir, yəni onlar 4-4, 5-5, 8-8 yıxsaq, hər dəfə bir dənə artıq qalacaq, amma 9-9 bağlasaq, qalıq, yəni kənarda kitab qalmayacaq. Mən doğru cavab 85 nömrəli testdə 81. 87 nömrəli testdə oxuyaq. Uzunluğu 54, eni 42 metrin düzbucaqlı formasında olan bağ sahəsidir. Evdən bağ sahəsi var. Əli 4 və 42 ölçüləri 42 metr və 54 metr. İndi deyilir ki, perimetri boyunca hasar çəkilməlidir. Bunun üçün aralarındakı məsafələr bərabər olmaq şərtilə dirəklər bastırılmalıdır. Qonşu dirəklər məsafə ən çox nə qədər ola bilər və bu zaman neçə dirək lazım olacaq? Bayaq da ki, ən çox sözü deyilirsə, deməli, əbobu tapmalıyıq. Əbob 54-nən 42-nin. Ortaq hurufların hasili 6-dır çıxardır əbob xaricinə. Və 9, burada da qalır 7. 7 ilə 9 qarşılıq sadə ədədləri olduğundan əbobu bu ədədlərin 6-ya bərabər. Deməli, bu dirəklər arasında ən çoxu 6 metr ola bilər. Testimizin birinci sualının cavabını verdik. İndi ikinci davamda deyir ki, bu zaman neçə dirək lazım olacaq? Bayaqki testlərin birində de bax, burada bir dənə dirək qoymalıyıq, burada dirək qoyum. Arada 6 metrdirsə, 42-nin 6 metr, 7 dənə dirək olmalıdır cəmi. Demə, ikisi varsa ortaya 5 dənə dirək qoyum. Belə saya bilər, bu elementar izahatdır. Bir də bunun normal riyazi həlli isə perimetrini tapırıq düz bucaqlının. Perimetr düzü 2 vurusun A üstə gəl B-dir. 2 vurusun 42 üstə gəl 54. Bərabər 2 vurusun 2 ilə 4, 6, 9, 96, bu da 12, 18, 192 metr perimetr. 192-ni bölürük 6-ya. 19-da 6, 3 dəfə, 12-də də 6, 2 dəfə, 32 dirək. Testlər, tapşırın cavabı 6 və 32. Baxıq, 89 nömrəli test tapşırığı nə idi? Sual belədir. 20 şagird oxuyan 5 sinifdə əlaçı şagirdlərin hər birinə dəftər və qələm dəsti hədiyə verildi. Hədiyə edilən dəftər və qələmlərin sayları diaqramda göstərilib. Şagirdlərə eyni tərkibdə, yəni eyni çeşiddə, hədiyə dəsti verildiyi məlumdursa, bu sinifdə ən azı neçə şagird əlaçı deyil. Diaqrama baxaq biz öncə. Dəftərlərin sayı, qələmlərin sayı. Burada diaqrama baxanda deməli, əvvəlcə hər bölgə neçə vahid olduğunu tapmalıyıq. Məsələn, 10 ilə 20 arasında 1, 2, 3, 4, 5 bölgü var. 20-dən 10-u çıxanda 10, 10-da 5, 10, 2. Demə, hər kiçik bölgü 2 vahiddir. Onda biz görürük ki, dəftərlər 42-dir, qələmlər isə 54-dir. Bunu diaqramdan götürəndən sonra biz testimizi yaza bilərik. İlk baxışda bu test tapışırığı və nə qədər çətin görünə bilər. Amma indi görün nə qədər asan test tapışırığıdır.
Oradan tapdıq ki biz dəftərlərin sayı deməli 42-dir. Qələmlərin sayı isə 54. Əgər biz əlaçılara eyni çeşiddə verməliyiksə, məsələn birinə 2 dəftər, 1 qələm, digərinə 3 dəftər, 2 qələm yox. Hamısına eyni çeşid olmalıdır. Yəni birinə 1 dəftər, 1 qələmsə digərinə də yəni biz əlaçıları fərqləndirmək, ayırmamaq üçün daha doğrusu, ayırmamaq üçün eyni çeşiddə hədiyə təqdim etməliyik biz. Və burada deyir ki, ən azı neçə şagird əlaçı deyil. Onda biz nəyi tapmalıyıq? Ən çoxu neçə şagird əlaçı ola bilər ki, biz eyni çeşiddə hədiyə təqdim edə bilək. Bunun üçün biz 42-nə 54-ün əbubunu tapmalıyıq. Ən çoxu sözünü əlavə elədim burada. 42, 54 bərabərdir. Burada 6-nı çıxarsaq, buna uyğun. Yəni 42-nə 54-ün əbubunu bayaq tapmışdıq biz. 7 ilə qarşılıq sayda olduğuna əbub 6. Deməli, biz bu dəftər və qələmləri yalnız eyni çeşiddə hazırlayırsa, ən çoxu 6 əlaçı ola bilər. Ən çoxu 6 əlaçı ola bilərsə, onda biz minimuma endirmiş oluruq əlaçı olmayanların sayı. Cəmi 20 şagird varmı? 6-sını çıxsa, mən 14. Deməli, onda ən azı 14 şagird əlaçı deyil. Doğru cavab deməli bu testin 14. İndi 91 nömrəli test tapşırına baxaq. Anar və Rəşad kitablar aldılar. Anar aldığı kitablara 108 manat, Rəşad isə bundan 24 manat az pul xərclədi. Bütün kitabların qiyməti eynidir və manatla tam ifadə olunur. Bir ədəd kitabın qiyməti ən çox neçə manat ola bilər? Bu zaman Anar və Rəşad hərəyə neçə kitab almış olacaq? Deməli, sual tapşırığından aydındır ki, Anar deməli, Anar 108 manat verib kitablara. Rəşad isə ondan 24 manat az veribsə deməli, 84 manat verib kitablara. İndi, 3 dənə sual qoyulub burada. Bütün kitabların qiyməti eynidir və manatla tam ifadə olunur. Bir ədəd kitabın qiyməti ən çoxu neçə manat olur? Ən çoxu deyirsə, dedik ki, əbobla tapacaq. Əbob. 108, 84. Bunlar, yenə deyirəm, sadə vurğuları ayırıb eləmək olar. 108 də 84, 12-yə bölünür. Əbob. 108-i 12-yə böləndə 9, 84-i 12-yə böləndə 7. 9 ilə 7 qarşıqı sadə ədədləri olduğundan əbob oldu 12. Bu o deməkdir ki, ən çoxu bir dənə kitabın qiyməti ola bilər 12 manat. Onda Anar neçə dənə kitab ola bilər? Anarın 108 manat pulu var idi da, 108 manat verib, 12-yə böləndə 9 olacaq. Anar deməli 9 kitab, Rəşad isə 84 manat pul verib, 12-yə böləndə 7. Cavablarımız oldu 12, 9 və 7. Beləliklə, natural ədədləri 4 hissəyə bölmüşdik, 4-ünün də izahını təqdim edirdik. İnanmaq istərdim ki, bir köməkliyə çatmışdır bu izahatların. Bunu təbii ki, yorumlarınızda, yəni rəylərinizlərdə
rəylərinizi bildirə bilərsiniz. Təşəkkür edirəm izlədiyinizə görə hər birinə. Özünüzə yaxşı baxın. Sağ olun.